Televizyanın en gayriadi ifa şovu başlıyor. Hamya salam. Maskanın arkasında hangi meşhurun gizlendiğini tapabilirsiniz mi? Yakında bileceksiniz. Aycan. Maskalı meşhurlar birbiriyle mübarize yapacak. Onlar baştan ayağa kimi hususi kostüm giyinerek öz kimliğini sahnede ve sahneden kenarda gizledirler. Televizyada en çok korunan sir. Maskanın arkasında kimdi? Biz tapabilmirik ki. Kimsen sen? Onların sesleri müsahibe zamanı değiştirilir. Ben kızım. Başa düştünüz ne yani? Çok çetin olacak onu tapmak. Çarşbaş kalmışım. Olabilir. Her verilişte meşhurlar tamaşaçıları ve dedektifleri heyran etme için mahnı okuyacaklar. Aldada bilər bizi. Şovunun sonunda bir maskanın arkasında hansı meşhurun olduğunu hamımız öğreneceğiz. Ve bununla o şovdaki iştirakını dayandıracak. Bu gece daha 7 maskalı meşhur karşı durmaya çıkacak. Birinci karşı durmada Gorilla, Canavar ve Nar yüz yüze gelecek. Ardınca Alov, Xarı Bülbül'e karşı. Daha sonra ise Cırttan Molla'ya karşı çıkacak. Bu maskalardan birinin altında hansı meşhurun gizlendiği bugün şovunun sonunda auditoriye ses vermesi neticesinde müeyyen olacak. Maska başlıyor. Akşamınız hayır olsun hanımlar, cenablar ve bizi izleyen herkes. En çok danışılan, en çok müzakere olunan en sirli şov, maska şov efirdedir. Ve auditoriyamız, detektiflerimiz, çok dikkatli bütün adları yazan Murad Arif. İngiliz sayağı giden ve danışan Nigar Cemal. Ay giden güzel. Onlar maskanı gizlemeye çok çetindi. Canlı efsane Faik Ağayev. Her zaman öz maraqlı versiyalarıyla ve en esası gülüşüyle dikkati cəlb edən Kamilə Babayeva. Bu şəhərdənin 33,3%'nin sahibi. Bizim maska şovsunda isə detektiv profesör Coşkun Rəhimov. Hər birinizə dərin təşəkkürlər. Hörmətli tamaşaçılar, bugün bu səhnədə 7 maska çıxış edəcək və 3 qarşı durma olacaq. İlk qarşı durmada 3 maska çıxış edəcək. Bir tərəfdə Gorilla, bir tərəfdə Canavar, bir tərəfdə isə Nar olacaq. İlk qarşı durmanın ilk maskasını, Gorillanı dəvət edirik. Biz Gorilla haqda çox fakt bilirik, amma hər şeyi də bilmirik. Gəlin, baxaq.
Salam dostlar. Bu şovya duz katan Gorilla yenə sizin qarşınızdadır. Keçən dəfəki çıxışım mənim çox enerjim aldı. Yoruldum. Yanımdakı dostum deyir ki, həyat ağqaradır. Bu həqiqətdir. Amma bədbinləşmək üçün səbəb deyil. Əsas odur ki, özünüzü yaxşılığa kökləyəsiz və könlünüzün simi heç nədən qırılmasın. Simi qırılmasın, nədir? Nə simi? İşarədir. Biraz da özümlə tanışım sizə. Mən caza, hətta texnotransa belə qulaq asıram. İnsanlar kimi davranmağı çox sevirəm. Bu deməkdir ki, zövqlərimiz də eynidir. Zövqdən söz açmışkən, indi zövqünüzü çox oxşayacaq bir ifam gəlir. Musiqinin ritmini tutaraq dəstəyinizi əsirgəməyin. Dostum mənə deyir ki, ağqara, ağqara verilişini də aparırsın. Kandana tabalar. Maraqla izləyirdiniz ki, wow! Coşkun bəy. Bəli, bəli, ağa müəllim. Çox maraqla, çox həvəslə izlədik. Bir də alqış bizim Gorillaya. Möhtəşəm bir çıxış idi. Halal olsun həm dekor, həm musiqiçilər, həm rəqqas və musiqiçilər. Mən bir daha səni salamlayıram, Gorilla. Kim? Kim yaxşı çıxış elədi? Yəni, maska arxasında olandan söhbət gedir. Sən ağa. Sən ağa, mən ağa.
İneğleri kim sağar? Ben... Karilla, ben... Valla... Acan. Buyur. Ben... ben şoktayım. Ben sizi alkışlayıram. Bugün tam başka vakal bakımından tam başka bir ifaçı eşittik biz. Garilla bundan önceki çıkışları da çok maraqlıydı. Ama bugünkü emeğine büyük kıymet vermek lazımdı. Çok büyük kıymet vermek lazımdı. Çünkü mükemmel çıkışıydı. Düzdü. Bizim bazı tamaşaçılarımız söyleyebilir ki, Hacı Baba Hüseynov'un ifa ettiği, Allah ona gani gani rahmet eylesin, bir ruhunu alkış seslendirir lütfen. On ifa ettiği, bak bu halk musikisini belki de hard rock, heavy metal janrında seslendirmek düzgün olmazdı. Belki kimse söyledi ama ben size söyleyeyim ki, senet eksperimentlerden ibarettir. Bir eksperiment, iki eksperiment, on eksperiment arasından üçü en düzgünü olacak. Ben bu eksperimenti alkışlayıram. Ben Garilla'ya çok sağ ol deyirəm, teşekkürümü bildirəm, beni valeh ettiniz. Her şeyden danıştık ama ki ad demir ya. Ne Coşkun Bey, ne Faiq Bey, digərlərdə hələ baxırlar. Kim? Biz müzakirə vaxtı Coşkun Bey bir dənə versiya attı ki, bu kız da yəqindir ki. Çünkü biz tam başka ses eşitdik. Garilla'ya öyrəşmədiyimiz ses eşitdik. Biz bundan qabaq çoxlu versiyalar demişdik. Fərid demişdik, bir Yusuf demişdik. Yani Murad'ın da öz versiyası var idi. Murad yazır hele, yazır. Murad yığır, sizden yığır. Garilla personajı çok maraqlı personajdı. Açıq danışaq, biz burada hansı bir klasik vakal falan işitə bilmirik de, düz değil mi? Burada daha çok danışıq tərzi, daha çok recitativ hiss olunur. Ve demek ki bu maska arkasında vacib değil ki müğənni olsun. Bu maska arkasında idmançı da ola bilər, aparıcı da ola bilər. Bizim bundan önceki efirlerimiz de təsdiqlədi ki, burada müğənni olmayanlar da var. Bəli, müğənni olmayanlar da var. Ola bilər, bəli, bəli. Bu baxımdan idmançı versiyasını mən ağlımda çevir edirəm. Bu, misal üçün bizim məşhur idmançılarımızdan Zabit Səmədov. Axı, elə onun adı. Boyuna görə yox. Boyuna görə. Tamam. Mən söyleyeyim, siz yavaş yavaş xət çəkin üzərində. Bak, idmançılardan danışırsan. Şahin Atayev ola bilər. Çox rahat bir şəkildə karate çempionumuz. Və əlbəttə ki, Rafael Ağayev ola bilər. Özde, mən size bir söz deyim, adın çektiğim idmançılar çok istidadlı adamlardılar. Yani onlarda mən bu sahneni, bu marağı gözlürüm. Bir de ki, məni bizimle narahat edilir. Murad, üzülürüm, eğer idmançılarla bitirdinizsə, bir dən versiya atıram ve sonra sözü devam edelim. Bu faktorasına göre bizim neçə dəfə dünya çempionu olan Eduard Məmmədov da olabilir. Eduard da olabilir. Maraqlı bir sebebi. Bədənə görə Eduard da olabilir. Yok, ben de bir variant deyim. İcazənizle ben gitara mesela, ben de bitirmemişim. Hele birinci sefer. Yok, sənə köməkliyini. Biz hamımız bir işləyir. Ya. Burası hem boşuna. Teşekkür ederim. Biz burada ayrı ayrı işləmirik. Hamımız biri, hamımız mənə işləyir. Tamaşası da bizi gözləyir ki, görəsən, bunlardan gələn versiya bizə bir yansıdadır. Siz idmançı deyəcəksiniz. İdmançı deyəcəm, Rəsul Çunayev deyəcəm. Ola, ayda. Ayda gördüm, onu görə Lezginko oynasın, baxaq. Lezginko oynasa tapa bilərim. İndi bir də məsələ var, bugün gitaranı... Garilla gülür bizim dediklər. O gülsün də, yaxşı gülən axırda güləcək. Bir şey deyim, gitaranı necə tutub, əlində necə saxlayıb. Xatırlırsınız, mənim bir versiyam var idi. Çingiz Mustafayev versiyası. Garilla bu hard rockun axırında Çingizin səsi ilə bir gəzişmə elədi. Mən ona muğam demir. Çingiz de muğam oxumur. Bak, Çingiz'in Truth mahnısında eyni gəzişmələri Avrovizya səhnəsində eləmişdi. O baxımdan ola bilər. Yəni, mən fikirləşirəm ki, bu gitara təsadüfən onun əlində deyil. Yəni, bu Çingiz deyilsə, bu intizar ola bilər gitar ifaçımız. Ya da ki, Amor Mio, Musa Musayev. Murad'ın çok geniş çıxışını, söhbətini hamını dedi de, yani Nigar, ne fikirləşirsiniz? Avroviziya mahnı müsabiqəsinə toxundu Murad. Siz ne fikirləşirsiniz? Mən nə fikirləşirəm? Mən fikirləşirəm ki, ümumiyyətlə mənim en sevdiğim obrazlardan biridir. Əslində Garilla, səni salamlayıram, aşkım. Ya. Nə dediniz? Bir daha söylə. Aşkım. Bir daha. Sonra. Ağa. Bəs deyim. Ağa. O aşkı... Ağa bir üzülüşlə. Daha. Ağa, o aşkım dediği insana bunu en çok sen bilirsin. Sonra ikinci kelime olarak der ki,
Məndən sənə elektrik keçir, ha? Hay, o travmaya toxunmayaq da. burada Coşkun Bey dedi ki, düşünür ki, xanımdır. Mən düşünmürəm ki, bu xanımdır. Mən düşünürəm, bu ya oğlandır, ya kişidir. Amma daha çox... Yani yaşına sen oğlan kişi olduğunu hardan bilirsin? Baklas, yaşına ay, göre deyir. Ama eminim ki bomba kişidir. Siz demek istersiniz ki ya cavan qarıyladı, ya da yetkinliği yaşına çatmış qarıyladı. Ya, yani, işteyi ya biz. Ha, işteyi ha, pardon, pardon, biz, unuttum. İşi bizden meşhur. Canı yanmış qarilla. Hem... Ha, bilmirəm, düşünürəm ki, cin de olabilir. Aa, ne maraqlı. Cin de olabilir. Samir Cavazadə de olabilir. Dəyişə zarafatçıdır ve ben bilirəm ki, onun farklı səslər eləyə bilir. Yani maraqlı bir səslərini çok geçen dəyişə bilir səsini. Ehtimaldır, maraqlı ehtimal. Yani, Kamilə danışqa. Həqiqətən maraqlısınız. Qulaqlısıram səhərdən hamıya. Danış, Kamilə, danış. Buyurun. Ad deyirəm sizə. Bu Fərda Xudaverdiyevdir. Fərda. Fərda belə arıqlıyır. Ola bilər. Yox. Yəni boy olaraq mən təsəvvür edəmirəm. Fərda daha kökdür. Ola bilər. Ola bilər. Ola bilər. Coşkun bəbə siz. Mənim variantım çox gözəl Murad ideya verdi. Yəni bu idmançıdır. Bu Rəsul Çınayevdir. Bir de hemen versiyonu buyurun, demedim. Faik Bey sizin de. Ama versiyalar çoktu. Ve fikirleşme için çoklu məlumat var. Ama ben yakın saymıyorum sizin versiyaları, azizlerim. Hiç sayma. Yok, iş onda değil çünkü ki. Çünkü sen ayrı işçi, tek işçi saymak yoksa yok. Tek işçi istersen. O iş bestir, çok kollektif, məsuliyyətli kollektif işçi. Bacalısı. Kollektif emeği. Sonra iki ses verirsiniz, kallam ortadaki kime üçüncü ses verim? Bir imkan verim, ben de fikirleşim. İcaz verin, bu defa ben kallam ortada. Bakın bu... Ferit de olabilir, Ferit Həsənov. Aha. Ferit Həsənov. Ferit Həsənov. Aa, bir versiyam da var. Aha, yeni versiyam geldi. Həsənov, belki yine ilkin Həsənidir. İlkin Həsən... Mən görürüm ki, hürmətli detektivlerimiz. İlkin son versiyam da deyim, o bir səhvəyə geçməmiş. Qaril gəlib bizi çırpacı, eyvallah. Axırıncı versiyam da deyim. Bizi deyəndən gəlib səni çırpacı. Can, gör nə deyil. Axırıncı versiyam. Bir ömür boy eləmərəm, ürəyim sizə qurban deyil. Coşkun müəllim, növbəti səhvəyə keçirəm. Burada da bir neçə ad var. Buyurun. Şəhriyar Əbilov niyə olmasın? Hörmətli detektivlər, oxumağa başlayır. Oxumağa başlayır. Hörmətli detektivlər, gəlin bir balaca sizə kömək eləyək. Təbii ki, auditoriyanın da köməyi olacaq. Qarilla özü haqqında iki fakt deyəcək. Biri yalan, biri doğru. Auditoriyamızda kömək eləyəcək. Hansı doğrudur, hansı yalan da herhalde alqışlarla bunu müəyyən edə biləcəyik. Hörmətli Qarilla, özünüz haqqında iki faktı bizə deyin. Rüya mənim qrupumda oxuyub. Ondan çox diplomum var. Ondan çox diplomum var dedi. Və sonra dedi ki, Röya mənim, qrupumda oxuyub. Hörmətli detektivlər. İdmançıdır. Bu yüzdə yüz Vaqif Kərayzadə deyil ki, Röya onun qrupunda oxusun. Auditor ikincini yeri gəlmişkən dəstək elədi. İndi bilmirəm siz nə fikirləşəcəksiniz. Amma əzlərim, Vaqif Kərayzadə, Röya ancaq Vaqif Kərayzadənin qrupunda oxuyub. Yox, musiqiçi də ola bilər. Yox. İkisindən birisini biz gərək müəyyən eləyək hansı yalandır. Məncə ikincisi yalandır, çünki Röyanın yeganə çalışdığı qrup Vaqif Kərayzadənin qrupu olub, qarşımızda da Vaqif Kərayzadə deyil. Bəlkə başqa mənadadır. Başqa mənada söylənir. Mənim qrupumda oxuyub. Yəni qrupuq da, qruplaşmışıq da, dostlar qrupumuz var. Bəlkə WhatsApp qrupumuz var, onu demək istəyir. Bəlkə Xəyyam Nisanovdur. Xəyyamla onlar bir sinifdə oxuyublar, deyəsən. Amma qrup sayılmır da o. Bəlkə biraz belə çaşdırmağa çalışırlar. Bəlkə Melə Rəsul Çınayevdir, 10 diplomu var. Məncə də idmançı diplomları var. Aha, mənə gəl ki, ikinci söylədiyi ipucu yalandır, amma mənim fikrimdir. Amma diplomlar məsələsi düz ola bilər. Yeri gelmişken Röya'nın grupunda, yani grup yoldaşı da olabilir ha.
Mənim qrupumda oxuyub dedi. Yəni bəlkə qrup yoldaşı. Bakı Dövlət Universitetində. Bilmirəm hər halda bunu. Siz təyin edəcəksiniz detektivlər. Bu onlar əgər qrup dedikdə ola bilsin dostlar qrupu, WhatsApp qrupu və yaxud bərabər səhnəyə çıxmaq anlamında ola bilər. Mir Yusif də olsun. Nə deməkdir? Röya mənim qrupumda oxuyub. Yəni mənim qrupumda mən konsert vermişəm, qrupumla bir yerdə konsert vermişəm və Röya mənim qrupumda çıxıb səhnədə oxuyub da məndə. Murad, sabah mən səni konsertimə dəvət elədim. Mən Faiq Ağayevin qrupunda. Faiq Ağayevin qrupunda olmayacaqsan. Çoxdan deyirlər, Faiq Ağayevlə eyni qrupdasınız. Can, onu düz deyirlər. Yaxşı insanlar hamısı məndən eyni qrupdadır. Baxın, o qrup məsələsində belə bir versiya ağlıma gəlir ki, misal üçün Mir Yusif ola bilər və Röya ilə duetinə eyham etsin, amma yenə də daha çox diplom məsələsi üzərində qayıram. Amma bu idmançıdır və o diplom, ondan çox diplomu ola bilən insan, yəni müğənninin düz deyil, şpanga diplomlar çoxdur. Əgər idmançıdırsa, niyə görə diplom, medal yox? Diplom var da yəni. Medal desə açardı da söhbəti. Bəlkə başqa Röyədən danışır. İsti örtür danışır da. Röyə oxuyanımız var. Hissin öz adı Röyədir. Bəli, hissin öz adı Röyədir. O da qrupda olmayıb. O da qrupda olmayıb. Nəsə, biz çox vaxt səhv edirik. Amma orada Əslixan ola bilər. Bəlkə də onu demək istəyir ki, hissə dəstək olmuşam, hissə mahnı yazmışam. Əslixan ola bilər, bəlkə bunu deyək. Başımız xarab oldu, nəsə. Murad, son olaraq bir ad deyin. Gəlin bu dəfə Şahin Atamov versiyası üzərində dayanım. Nigar Cəmal. Samir Cavadzadə, kim nə deyib desin? Faiq Ağayev. Mən... Mir Yusif versiyasını Muraddan sonra istisna etmirəm, Muradın dediklərindən sonra. Amma bugün fikirləşirəm ki, Fərid olacaq orada. Fərid Həsənov. Bəli. Kamilə Babayeva. Əgər idmançıdırsa düşünürəm ki, fəxrimiz Eduarddır maska arxasında. Eduardda ondan çoxdur. 28-di yoxsa 29-du. 22 dəfə bu ən yaxınlarda... azından dünya çempionu. Hə, ondan çoxdur. Amma yenə də. Eduard yəni, arıqdır axı. Bu da arıqdır. Kök deyil ki. Yo, bu belə... Yəni burada biraz çaşdıra bilərlər. Yəni arıqdır. Belə bax. Bu belə gedir. Bu belə gedir. Əzizimizdir. Ola bilsin ki, onu söyləyirlər ki, bizi biraz çaşdırsınlar. İdmançıdırsa Eduarddır, amma əgər idmançı deyilsə, incəsənət sahəsi ilə məşğuldursa, yeni bir versiya ilə gəlirəm. Aha! De! Amma o daha hündürdür, bilmirəm, birdən ağlıma gəldi. Bəlkə Gorilla maskasının arxasında əziz dostum Əkbərdir. Əkbər sən deyilsə... Ayda, ola bilər. Əkbər, müğənni. Ürəyim, Əkbər bir kökdür bundan. Arıqdır, yox, niyə? Arıqdır, arıqdır. Bizim qarilamızdan kökdür. Amma məncə o, bu yuxarı hissələri filan ola bilər. Yəni, Əkbər ola bilər. Əkbər sən deyilsən. Cavab verəcəksin. Hə, mənəm, çıxardın maskanı. Coşkun, sizin son versiyanız. Mən də Kamilə xanımın iki variantından istifadə edəcəm. Yəni, Kamilə xanımın yox, yəni öz variantlarımla. Yəni, bu o seçimlər, yəni, o tərzdən. Bu tərzdən yanaşacağım. Rəsul Çınayevdir, ya idmançıdırsa. Ya da yeni bir addır, yeni bir ad deyil, bəlkə də bugün üçün yeni bir addır, Emil Bədəlov. Aha! Maraqlı versiyadır. Emil Bədəlov. Dərin təşəkkürlər, detektivlər. Mən istəyərdim ki, Gorillanı çox yormayaq və Gorillanı göndəririk. Biz onunla görüşəcəyik. Buyurun, Gorilla! Bu an olan təxminləri belədir. Gorilla maskası arxasında kimdir? Hörmətli tamaşaçılar, ilk qarşıdurmanın ikinci maskası gələcək indi. O gələndə baxışlar dəyişir, o gələndə ab-hava dəyişir. Canavar gəlir! Siz elə bilirsiniz,
canavarı yaxşı tanıyırsınız. Canavar ananı yiyəcək. Amma daha yaxşı tanımağın zamanıdır. Salam, meşə sanitarı. Canavar sizin qarşınızdadır. Aha, meşə sanitarı. Bu adı qazanmaq asan olmayıb. Ümumiyyətlə, bugünə qədər bütün aldığım fəxri adlar belə öz əziyyətimlə əldə etmişəm. Aha! Fəxri adlar? Nəyinsə qalibi? Özüm barədə sizə kifayət qədər məlumat vermişəm. Amma düşündüm ki, daha bir məqamı sizinlə bölüşüb. Canavarlar sürü şəklində yaşayırlar. Əgər iki canavar sürüsü toqquşarsa, hamısı bir-birini parçalayar. Parçalamaq demişkən, bircə işə peşmanam. Bu səhnədə ilk dəfə qaya üzərində ifa edəndə aparıcı yanıma qalxdı. Gərək onu parçalayardım. Heç nə olmaz, gələn dəfəyə qalsın. Mən bir canavar olaraq çox şeydən əl çəkə bilərəm. Amma canavarlığımdan əsla. Səhnə hazırdırsa, canavar gəlir. Elnur, Elnur, Dilara Murad, ayaq üstəsiz. İfa sizi apardı. Amma deyə bilərsiniz kimin yanına? Oy, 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 oy. Dostlar, biz biraz pafoslu fikir olacaq. Amma necə istedadlara sahibik. Bu insanlar ölkə sərhəddinə sığmayacaq bir potensialı daşıyır, o səsə sahibdirlər. Mən burada həm Dilarəni eşitdim, həm Elnuru eşitdim, həm Samir Cavadzadəni eşitdim. Amma ən əsası mən sevinirəm ki, belə bir adam var və bu Azərbaycan müğənnisidir. Nigar,
Elə bir biraz kövrəlmişsiniz, göz yaşları falan. Nə oldu? Dəhşət kövrəldim. Əslində düşünmürdüm. Yəni baxırsan ki elə bir bilirsiniz necə, nidə onundur? Tələ. Tələdir, tələ. İndi bağlayacaq bu rekord, indi bağlayacaq burada. Bir, yəni rock mahnıdan sonra düşünürdün nəsə ona oxşar olmasa da, yəni başqa bir şey olacaq. Birdən belə bir möhtəşəm səs də, hər şey, yəni belə... Kosmos. Yəni deyə bilərəm, ən güclü maskalardan biri bizdə mən düşünürəm canavardır. Yəni sözsüz də, yəni. Mən əslində düşünürəm, yenə deyə bilərəm ki, bu kimsə bizi təmsil eləyən bir insan Avropada. Çünki çox Avropa sayağı və Avropa belə bir onun ruhu var elə bir. Başa düşürsünüz belə. Mən düşünürəm, İngilis dilində. İngilis dilində ləhçəsi. Biraz aksenti var idi, amma yenə də möhtəşəm. Yəni o insan elə bir başa düşürlə oxuyur. Yəni önəmlisi odur. Və ya Nadir ya Samir Cavadzadədir. Elnuru da düşünürdüm, amma bilmirəm. Yəni ya Nadir ya Samir bilmirəm. So. Nadir və yaxud Samir Cavadzadə. Kamilə xanım. Yazın. Elə bir imtihana hazırlaşırsınız. Buyurun. Əslində elə imtihan qədər var. Çünki belə ifaların qarşısında insan sözsüz qalır, kəlməsiz qalır, fikirsiz qalır. Sözün yaxşı mənasında silahsız qalır, aciz qalır. Bizim versiyalarda uzun müddət söylədiyimiz Dilarə Kazımova var idi. Amma keçən həftədən bu yana artıq mən düşünürdüm ki, Dilarə deyil, amma və içimdə bir əminlik var. Bilmirəm, bəlkə də səhvəm ola bilər. Amma söylədiyimiz üçün onun adını bir daha xatırlatmaq istədim ki, çünki gedişat ərzində biz dəfələrlə Dilarənin adını söylədik. Amma bugün elə dostlarımın sözünə qüvvət. Avroviziya yarışmasında iştirak eləyən bizim fəxirlərimiz, gənclərimiz, sevimli sənətkarlarımızdan biri Amerikada yaşayır, amma kim bilir, bəlkə müsabiqə üçün məhz Azərbaycana geri qayıdıb. Fərid Məmmədovdur. Ayda, Fərid. Kaş ki sən qayıdaydın, Fərid. Biz sənin üçün o qədər darıxırıq. Çox, çox. Səhnə sənin üçün darıxır. Doğrudur. Hürmətli Coşqun Rəhimov. Burada dedi fəxri adlar. Bu, başqa adlar da ola bilər. Yəni, dövlət tərəfindən verilməyən adlar da ola bilər. Yəni, fəxri bəlkə başqa bir mənada deyir. Çünki... Misal üçün, hansısa bir müsabiqənin qalibi... Qalibi, lauriyatı ola bilər. Hə. Yəni, Elvin Babazadə də ola bilər. Gənc, amma çox üyündə hal-hazırda özünü sevdirən bir müğənnidir. Eldar da ola bilər. Amma bu iki nəfərin arasında mən Nigara baxıb deyirəm ki, bu Eldarın. Düzdür, falsetlə oxuyan, ən yaxşı oxuyan Elnurdur. Amma niyə də Eldar oxumasın? Doğrudan biz niyə çövürsən, hiç söyləməmişik. Niyə Eldar olmasın? Niyə? Eldar ola bilər. Eldar, bu sən sənsə bir quyruğu fırlat bir... Mən Eldarı sinəmirəm, niyəsə. Birdən fırlatdı. Quyruğumu demə, başımı demədim. Mən icazənizlə daha iki ad verim. Ha, ovda quyruğun kəsiblə bunun. Ağa, yox, bu... Tələyə düşüb. O plaşının altındadır, görür, görünmür. Çox maraqlı olardı, əgər bu maskanın arxasında Səidə Sultan olsaydı. Niyə? Nəyə əsasən? Çünki həmən o səhnədə dinc qalmamaq, oxuyanda yüksək zil notları götürəndə belə dizlərə yaxın, yaxınlaşmaq, əyilmək, bax, o Səidədə var deyənə. Bilmirəm, valla Səidənin ingiliscəsi necədir. Mənim bir versiyalarıma baxın, görün, bu xoşunuza gəlir, yoxsa yox. Bu, Səfura Əlizadə də ola bilər. Onun drip-drop mahnısında çox güclü vokal imkanlarını biz hər birimiz eşitmişik. Mahnının bəzi hissəsində rock sayağı ifadə etməsi bu nəğmədə də öz əksini tapır və daha bir maraqlı versiya əziz həmkarlarımın müzakirəsinə Səbinə Babayeva. Çünki nömrə ağırdır, personaj ağırdır. Mən ağır adları, ağır səsləri xatırlatmaq istəyirəm ki, yəni gəlin müzakirə edək. Ola bilər. Müzakirə və bir... Bədən dilinə fikir versək, bədən dilinə fikir versək, Murad, sən Safuranı söyləyəndə başını aşağı saldı, ayaqlarına baxdı, sanki ona maraqlı gəlmədi. Amma Səbinə də diyandı. Aha. Belə duruxsundu sanki, belə baxdı sən tərəfə. Kamilə maska sizə aldada da bilər, ha. Yo, o an, o an aldatmırdı. O amma an, onlar o ikisi an de uzun boyludur, ikisi de. Ama, üstə gəl, üstə gəl. Səbinə Babayevanın
Səsi daha cingiltilidir. Daha cingiltilidir. Hmm. Doğrudan. Hə. Mən onun səsini daha məxməri hiss edirəm. Bir də başqa bir məqam var ki, axı bizdə bizi aldatmaq onların missiyasıdır. Onların məqsədi bizi aldatmaqdır. O Səbinə Babayeva kimi oxumalı deyil axı. Amma nədənsə məhz bu nömrədə vokalında Safranı sezdim. Deyəməzdim ki, 100% oxşadı. Amma baxın, bu müzakirə özü də ağırlaşdı. Ağa fikir verirsən. Çünki həm personaj ağır, həm də vokalçı ağırdı. Ağa, bravo. Keçək yalan doğru ya. Bəli, indi isə keçin alırıq növbəti məqama. Burada isə canavar özü danışacaq. Özü haqqında iki fakt deyəcək. Biri doğru, biri yalan. Doğrunu yalandan ayırmağı bacarın. Hörmətli detektivlər, auditoriya, gəlin detektivlərimizə də kömək edərik. Hörmətli canavar, buyurun, özünüz haqqında iki fakt deyin. Doğru və yalan faktına. Musiqidən dərs deyirəm. Qaçış üzrə birinci olmuşam. O dedi ki, musiqidə müəllim olmuşam. Dərs demişəm. Deyirəm. Və o dedi ki, qaçış üzrə birinci olmuşam. Məli, gəl birinci variant. Murad, birinci variant dərs bilərsən, ay Murad. Bəli, bəli. Bizdə marafon olur. Nigar, sən də orada iştirak edirsən. Orada nömrə bir kimsə müğənnilərdən yox, olur. Yox, yox, yox. Onlar yarı yolda nəfəsləri kəsilir. Olmayıb. Yox, yox, yox. Onda biz bu versiyanı yalan kimi qəbul edirik. Musiqi dərsi deyib. Mən bir şey deyim, Faiq bəy təəccüblənsin. Qaçış üzrə birinci olmuşam, bilirsiniz nə deməkdir? Running Scared mahnısı üzrə birinci yerə çıxmışam. Səbinə Babayeva, yoxsa? Eldar Qasımov. Eldar. Gəlirlər mənim variantım, ağa fikir ver. Eldar. Fikir ver. Bir dənə söz atıram ortalığa, mən siz alam, başlayayım. Yox, mən onun birincindən çıxdım. Coşkun bəy, nax yerə professor demir ya axı. Aa, sizi verənə şükür. Qaçış üzrə birincilik məhz Running Scared mahnısına eyham ola bilər. Murad dərs də deyib, ha? Yəni, amma dərs də deyib. Eldar dərs deyib. Eyni zamanda Eldar Azərbaycanda dərs o dərs deyib, amma onun tələbələri olub. Ümumiyyətlə dərs verir. Elnur da dərs ondan deyib. Ondan əlavə də dərs verir. Elnur Türkiyədə yaşadığı müddətcə vokal üzrə dərs deyib. Hər kəs bir ad desin. Elə Coşkun bəy, sizdən başlayaq. Mən Eldarı deyəcəm. Eldar Qasımov. Kamilə Babayeva. Bəlkə də hələ də ürəyimdə çox arzulayıram ki, Fərid Məmmədov səhnələrdə olsun, işıq saçsın, parıldasın çox və öz ifası ilə hər kəsi heyran etsin. Ona görə yenə də söyləyəcəm, xəyallarım canlansın, Fərid Məmmədov. Fərid Məmmədov. Buyurun, Faiq Ağayev. Mən, bax, o birdən lapdan ağlıma gələn versiyanı səsləndirəcəm. Səidə Sultan. Nigar Cəmal. Dəq. Mən deyirəm tak. Eldar, Elnur, Samir, Nadir. Şox. Bir ad deyin bizə, Nigar. Aa, bir dənə. Samir Cavadzadə. Samir Cavadzadə. Və Murad Arif. Mən də hər dəfə canavara Dilarə, Dilarə demişəm. Bugün deyirəm Səfura Əlizadə. Təşəkkürlər. Gəlin, canavar çox gözəl ifa etdi, oxudu və onu çox yormayaq. Gəlin onu birlikdə ilə yola salaq. Bu an olan təxminləri belədir. Canavar maskası arxasında. Kimdir? Bu gecə yatdı yoxdur. Hamı düşünəcək, kimdir bu maskalar arxasında gizlənən məşhur? Birinci qarşıdurmanın üçüncü maskası gəlir. Su şirindi, nar gəlir. Prima, de prima. Suyu şirin demişəm. Gəlin, narı yaxından tanıyaq. İpucu. Hər vaxtınız xeyir. Narı bəyənib sevənlər.
bilirsiniz de, nar turşlu olur, şirin de. Mən şirinin nənəm. Gəl də gör beni. Şirin nədir? Şirin nə? Eşişim şirin. Kalbimin hər köşəsini ardından al. Heç düşünmüsünüzmü ki, nəyə görə nar dənələri mehribancasına bir-birinə bu qədər yaxındılar? Düşünün, düşünün. Variantınız yoxdursa, mən deyim. Çünki biz qruplaşmağı sevirik. Və buna görə də mehribanlığımız göz qabağındadır. Sizə deyim ki, detektivlər biz də mehribandılar. Amma nədənsə nar barədə fikirləri fərqlidir. Görək oxuyacağım mahnıdan sonra nə deyəcəklər. Bu ifamdan da zövq almağı unutmayın. Axı gəncsiz. Qarşılayın, nar gəlir. Zövq almaq oldu, axı nə, axı gəlmişsin, nə? Mademoiselle. Bravo. Mar. Siz necə də gözəlsiniz. Bravo, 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 bravo. Coşkun bəy. Daha gürültülü, daha gürültülü. Orada müzakirə gedir, söhbət gedir. Murad və Faiq danışırlar. Coşkun bəy, sizin ürəyiniz nə danışır? Qoyurlar söhbət eləsinlər, amma mən öz fikrimi bildirim. Fidan Hacıyeva. Bizim gözəl Didiye. Vallahi yazmışdım bax. Bu nədir indi? Nə olsun mən yazdığımı oxuya bilmirəm. Və bu nədir? Mən də onu yazmışam. Siz danışın, danışın axırda Faiq bəylə biz danışacağıq. Ay sağ ol. Tamam xanım. Fidan Hacıyeva. Çünki o vokal səsi var. Yəni opera səsi var. Ola bilər ki, bizi çaşdırmaq üçün nəsə mənim variantım Fidan Hacıyevadır. Nigar Cəmal. Yax. Afa gəncəlik hamı deyirdi, afa, afa, afa. Sonra başqa proqramda dedilər ki, Elnara, Elnara. Keçən dəfə biz hamımız düşünürdük ki, Elnarlarda bir-birimizi qırırdıq, kim Elnarda deyirdik, belə falan. Amma bugün hamı, mən də yazmışam ki, Fidan Hacıyeva, sadəcə deyə bilərəm ki, mühtəşəmdir, çox fərqlidir və mən bilmirəm, sağ olun. Çox sağ olun. Çox sağ olun, təşəkkürlər. Siz də çox sağ olun. Murad Arif, mən, əl bəyək belə idi. Mən elə gəlir ki, bu klassik vokal dərsi keçmiş
akademiya, musiqi akademiyasının təhsilini almış, lakin uzun müddətdir ki, oxumaqla peşəkar məşğul olmadığı üçün müəyyən mənada yadırğamış, bəlkə də bilərəkdən yadırğamış çox güclü səs sahibi Leyla Quliyeva! Yeni ad eşitdik. Buyurun, Kamilə xanımdan hələ Faiq bəy bölüşürlər. Kim deyəcək? Ya onda da, ya bunda. Olsun belə. Demək, Murad çox maraqlı ipucu verdi. Leyla, əzizimiz Leylanın adını söylədi ki, Leyla Quliyeva ola bilər bu. Və mənim ağlımdan o dəqiqə, yəni doğrudan da möhtəşəm versiyadır. Bilmirəm, niyə sən onu söyləmədin. O anda mənim bütün fikirlərim getdi 5-ci elementə. Orada səhnə arxasında ifa eləyən zamanlarda... Hüsniyə? Bəlkə Hüsniyə Məhərəmovadır. Bəli, o da klasik təhsil. Daha bir yeni ad. Burada Xuraman Şuşalı versiyası səslənmişdi, Natəvan Həbbi versiyası səslənmişdi, bu gün versiyalar səsləndi. Ən çox bu personaj üçün Elnarə Xəlilovadır, deyirdilər. Amma mənə elə gəlir ki... Ağa, bəli. Sən ged oppan. Çünki bu Mina Hüseyindir. Hər şey başlaşır, mən niyə oppanım? Ağa, onun manısı yadındadır, ged oppan manısı. Hər şey yaxşı. O sənə axırda o sözü deyəcək ki, ağa, ged oppan. Mina, özü də bilirsiniz ki, səsi də Elnarənin səsinə çox oxşuyor. Çox gözəl səsi var Mina. Özünün çox gözəl səsi var, məncə bu Mina Hüseyindir. Gəlin, detektivlərimizə kömək olaq, hörmətli auditoriya, təbii ki, alqışlarınıza, amma indi nar danışacaq. O, özü haqqında iki fakt deyəcək. Biri doğru, biri yalan. İndi onu hansını doğru, hansını yalan kimi qəbul edəcəksiniz, açığı bilmirik. Odur ki, nar danışır. Verilişlərdən birini boykot eləməyə çağırmışam. Nə? Verilişlərdən birini boykot eləməyə çağırmışam. Aha. Leyli obrazını canlandırmışam. Leyli obrazı! Verilişlərdən birini boykot etməyə çağırmışam. Versiyasına inananlar. Mən inanıram. Mən də inanıram. Və sonra dedi ki, Leyli obrazını canlandırmışam. Auditoriya ikinci faktı daha doğru qəbul etdi. Məncə, Murad, sənin yadında qalar Elnarə etmişdi onu. Hansısa bir verilişi boykot eləməyə çağırmışdı. Elnarə ümumiyyətlə bu baxımdan sözünü deyəndir. Deyəndir də. Və düz deyirəm. Deyər. Həm də yazar. Elnarədən bunu gözləyirəm, amma bir məqam var. Əgər biz Elnarə namizədi üzərində dayanırıqsa, o çox rahat bir şəkildə Leylini canlandıra bilər. Çünki Gülyaz Məmmədovanın tələbəsidir və Elnarə dəfələrlə verilişlərdə yanılmıramsa, Üzeyir Hacıbəyevin deyilir və məcnunundan fragmentlər oxuyub. Onu bir kənara qoy. Tarla, qavalla, kəmançayla oxuyub. Elnarə deyil, mən deyirəm sənə. Elnarə deyilsə. Elnarə deyil. Niyə Gülyaz olmasın? Gülyaz xanımın özü. Gülyanaq gəldin, deyirsən, Gülyaz da gələcək. Niyə gəlməsin ki? Gəlməsin. O da ola bilər. Valla. Niyə Gülyaz olmasın? Ya, babaylar da dedim, ha. Ya bu bilərəkdən səsini o qədər dəyişikliyə sındırmağa uğradır ki, biz onu tanımayaq. Məqsəd budur da, ha? Amma məqsəd oxumaqdır burada, aldatmaqla bərabər. Amma özü kimi oxusaydı, nə olacaqdı? Bilmirəm, mən Mina Hüseyindir. Son olaraq, Coşkun bəy, bir ad deyin. Bilmirəm, faktdan sonra dəyişdi fikriniz, yoxsa eyni adı deyəcəksiniz? Fidan Hacıyevi mənim zənnimcə Leylini oynamayıb. Oynamayıb, hansısa verilişi boykot eləməyib, bəlkə də eləyibsə də mənim xəbərim yoxdur. Amma mən elə Fidan Hacıyeva variantında qaldım. Altından xəttə çəkdi, ha? Altından xəttə çəkdi. Kamilə Babayeva. Söhbət əgər Leyli və Məcnundan getdisə, bizim gənc xanəndələrimizdən biri var. Muğam müsabiqəsinin qaliblərindəndir. Arzu Əliyeva. Arzu Əliyeva, niyə də olmasın? Mən indi onu düşündüm. Hüsniyə də ağlımdan keçir, amma əgər söhbət artıq gəldi, çıxdısa, məhz Leylini oynamasına, Leyli obrazını yaratmasına, o zaman mən Arzu Əliyevanın adını söyləyim. Nigar Cəmal! Bugün məyus olan ki, hər şey dəyişdi. Sadəcə deyəcəm, amma əmin deyiləm. Laləni deyəcəm. Lalə Məmmədova. Lalə Məmmədova, mən düşünürəm. Düşünmürəm, amma düşünürəm.
Murad Arif. Valla, mən əslində versiyam elə də çox deyildi sırf narla bağlı. Ona görə də Leyla Quliyeva dedim. İndi mən xatırlamıram ki, Leyla hansısa verilişi boykot eləsin. Onu xatırlamıram və Leylim obrazında iştirak eləmir. Və o cümlənin özündə də bəlkə başqa bir məna var. Onu bir sonra gələn verişdə birdən yuxudan ayılıb durana biləcəm. Mən sadəcə Faiq bəy kimi sadəcə çağırış eləmək istəyirəm. Gəlin, narı xilas edək. Bizə bu səs lazımdır bu layihədə. Versiyam Leylaydı, onu üstündən özüm xətt çəkirəm. Çünki ipuclarında Leylanı inkar etmək məcburiyyətində qaldım. Bəs kim? Mütləq deməliyəm, hə? Mütləq, bir adayım. Okey, də bu dəfə də Elnarə deyim. Elnarə. Sevdiyim bir ifaçının adı. Dərin təşəkkürlər, detektivlər, hörmətli tamaşaçılar. Müzakirələri eşitdi, söhbətləri eşitdi. Gəlin, söhbəti ümumiləşdirək. Detektivlərimizin bu an olan təxminləri belədir. Nar maskası arxasında. Kimdi? Hörmətli əziz tamaşaçılar, ilk qarşıdırmanın sonuna yaxınlaşırıq. İndi burada səs vermə olacaq. Səs vermədə bildiyiniz kimi qarilla, canavar və nar iştirak edəcək. Nar buradadır. Qarilla və canavarı dəvət edəcək. Qısa aradan sonra qayıdırıq. İlk qarşıdırmanın səs verməsinə gəldi çatdı. Hörmətli auditoriya, biz sizə müraciət edirik və siz indi səs verəcəksiniz. Ən çox səs toplayan iki maska növbəti mərhələyə gedəcək. Bir maska isə gözləmə zalına. Son səs verməyə gedəcək və maskanı çıxarmağa namizəd olacaq. Əgər siz qarilla deyirsinizsə, A düyməsini. Əgər siz nar deyirsinizsə, B düyməsini. Əgər siz canavar deyirsinizsə, C düyməsini sıxacaqsınız. Səs vermə başlasın. İki maska növbəti mərhələyə və tamaşaçılarımız bir maskanı gözləmə zalına növbəti sonuncu səs verməyə göndərəcəklər. Ola bilər ki, bu üç maskadan birini biz bugün maskasız gördük. Maraqlı da. Stop, səs vermə. Dayandırılsan və bu andan etibarən səs vermirik. Hal-hazırda səslər hesablanır. Maraqlı da. Hansı iki maska növbəti mərhələyə, hansı bir maska gözləmə zalına, son səs verməyə, maskanı çıxarmağa namizəd olacaq. Canavar, nar, qarilla. İlk növbəti mərhələyə keçən maska. Canavar, siz növbəti mərhələyə keçən ilk maskasınız. Təbrik edirik. Növbəti mərhələyə keçən ikinci maska. Ya nar, ya qarilla növbəti mərhələyə keçəcək. Hər kəsə çox maraqlıdır. Hər kəs həyəcanlıdır. Nar, biz sizi təbrik edirik. Siz növbəti mərhələyə keçid alırsınız. Hörmətli qarilla, siz bugün maska çıxarmağa namizədsiz. Son səs vermədə sizi görəcəyik. Hər birinizi yola salırıq. Canavar, nar, siz növbəti mərhələyə. Siz isə gözləmə zalına, buyurun. Gərginlik, həyəcan, böyük sir, maska şovsu davam edir hörmətli tamaşaçılar və ikinci qarşıdurmada bir tərəfdə alov, digər tərəfdə isə xarı bülbül olacaq.
İkinci qarşı durmanın ilk maskasını özündən əvvəl istisi gəlir. Alovu bura dəvət edirik. Yaman isti gəlib ha. Gəlin Alov haqqında ipuclara baxaq. Salam. Xoş gördük sizi dostlar. Mən Alov yenə qarşınızda parlayıram. İndi onun saatı deyil. Mənim saatımdır. Kimsən sən? Hə? Bəlkə veriliş aparır. Kimsən sən? Növbəti ipucuma mütləq diqqət yetirin. Ta qədimlə uzaq məsafələrə Alovla xəbər ötürülərdi. Deməli, ünsiyyət vasitəniz mənəm. Alovsuz yemək pişirilmirdisə, deməli, aşbaz da mənəm. Hər olimpiyad açılışında, yürüş zamanı məşəldə mən yanıram. Deməli, öndə gedən də mənəm. İndi isə öz üstü çıxışıma sizin hamınızı dəvət etmək istəyirəm. Alovu qarşılayın. Səhnədə də mənəm. Sən bir şey anladın? Sevin məni. Yox, yox, yox. Ömrədi, bu nə səhnədi belə? Doysam ürəyimin harayını bəlkə qayıdarıq o illərə bir gəl neçə küçələrdə qaçdı Neçə sabahları açdı Bilsən necə darıxmışam Tənha Qalıb Bakının küləkləri Hərdən Xatirələr boğar məni Bizdən Nə qalacaq ki geriyə Unutmaq olmurdu niyə Sənsiz bu ömrü nəyə Solar aptında haberler bizde Dövme gedersek rigalar dillerimizde Soyup mezar tek migalar İnsan öler şek migalar Ama şekiller yok uçanlama Güller solar et rigalar Nəğme gedərsək rigalar dillərimizdə Soyuq məzar tək migalar İnsan ölər şək migalar Amma şəkillər uçanlamar Mən burdan bir dənə üzə-üzə çıxım və hörmətli mühafizə, zəhmət olmasa Alov suda batmamış, kömək eləyərdiniz onu çıxmağa. Hörmətli detektivlər, nömrə haqqında fikirləriniz və istəyirdik ki, biraz müzakirə edin. Murad. Nəyi deyim? Kimdir? Maska arxasında. Bir də Mir Yusif haqqında danışmaq istəyirəm. Çox sevdiyim mahnıları var bir neçəsi və mənə görə Mir Yusifin oxuduğu ən gözəl nəğmə budur. Və bugün Alov ustacasına bizə Mir Yusifi satdı. İndi alan alsın. Mən o
Bu trükları çox görmüşəm bu layihədə. Mən inanmıram ki, bu Miri Yusifdir. Ötən verişdə Nadir Rüstəmli demişdim. Ha axtardım Nadir Rüstəmlini, ha axtardım. Bugün çıxara bilmədim Nadiri də. Bilmirəm. Hələ ki... Murad, bilmirsiniz, siz! Mən bilmirəm və mən Kamilə Babayevanı gözləyirəm. 15 lira at sadalayan Murad, bugün heç bir at deyə bilmir Allah. Mən Kamilə Babayevadan maraqlı versiyalar gözləyirəm artıq. Kamilə Babayeva! Hamı sizdən maraqlı versiya gözləyir. Orada canavarın üzü gələndə o söylədi ki, bu sənin saatın deyil, mənim saatımdır. Buradan belə qənaətə gəlirəm ki, ola bilər ki, alov arxasındakı sevimlimiz aparıcılarımızdan biri ola bilər. Əgər aparıcısız, əgər aparıcıdırsa, nəyə görəsə ağlıma Tural Əsədov gəldi. Əgər aparıcı deyilsə, yenə də onun saatı varsa, nəyə görəsə yox, elə ağlıma gəldi Fərid Dadaşov. Bəyək, mən onu demişdim, Elnur Hüseynov Avroviziya mahnı yarışmasında Hour of the Wolf, canavarın saati mahnısını oxumuşdu. Elnur Hüseynov. Və indi Alov da elə bil ki, Elnur Hüseynova göndərməkdir ki, indi sənin saatin deyil, mənim saatimdir. Yəni, necəsə Elnur Hüseynovdan əlaqədardır, ya özüdür, ya da əlaqədardır. Buyurun, Nigar, biz sizdən versiya almaq istəyədik. Tak, mənim versiyam belə. Deməli, belə başa düşürəm ki, Alov bizdə hündür boyludur. Kökdür, ya kök idi, ya oldu təzələ... Nə bir təzə oldu ki? Təzəlikcə. Təzəlikcə. Hə, yəni kilo alıb, bilmirəm. Hə, vod, maraqlı. Amma gülüşü qalıb, hə, Nigar? Amma bilmirəm. Çox sağ olun, əlavə versiyadır. Çox qəşəy versiyadır. Qanə olduq biz. Nigarın işi bilirsən, nədir? Vaxtımızı almaqdır. Coşqun bəy, bəs siz nə deyəcəksiniz? Yaxşı, Nigar vaxtımızı aldı. Mən də onun günündəyim, düşdüm onun aurasını. Nigardan sonra xayiş edirəm, mənə söz verməyib. Çünki aparır mənə arxasınca. Alova keçək. Keçək Alova. Variantlar, neçə verilişdir ki, sən bizi təəccübləndirirsən, çıxış edirsən, yəni bizi allatmağa nail olursan. Amma həqiqətən də bu maskanın içində mən heç öz atamı da tanıya bilməzdim. Amma variantlar var idi. Fərid var idi, opera müğənnisi, Akşın var idi. Mən hələ, onlar hələ biraz vaxt verdi mənə, lüf pauza. Hamı olsun da vaxt istəyir. Detektivlərimiz əməli əziyə çəkirsə. Vaxtımız yoxdur bugün. Faiq bəy. Yaxşı, vaxtınız yoxdursa, onda mən öz variantını demirəm, Faiq müəllimdən sonra deyəcəm. Axırda. Olsun, olsun. Burada... Bir çox versiyalar səsləndi. Ən yaxın versiya kimi Nadir Rüstəmlini qiymətləndirirəm. Və şəxsi müşahidəmə görə qarşımızda səhnə adamı deyil. Bunu gəlin düşünək. Çünki insanın duruşundan, stoykasından idmançı abhavası gəlir bura. İdmançı abhavası gəlir. Mənə elə gəlir ki, bu bizim hansısa idmançımızdır. Amma mən də həmkarlarım kimi... Keçən dəfə də bu versiya var idi, ha, sizdə? Dəqiqləşdirə bilmirəm. Amma Nadir deyirsiniz. Hələlik mən Nadir Rüstəmli söyləyəm. Nadir Rüstəmli. Gəlin, sizə biraz kömək eləyək, hürmətli detektivlər. Və Alovu danışdıraq. Ondakı sən heç vaxt eləmirsən, ağa. Hər zaman eləyirəm. Alovu danışdıracaq indi. Və auditoriyamız kömək eləyəcək bizə. Alov öz haqqında iki fakt deyəcək. Biri yalan, biri doğru. Alov, zəhmət olmasa, özün haqqında iki faktı. Yalan və doğru faktı. Traktor sürmüşəm. Avtobus sürmüşəm. O dedi ki, avtobus sürmüşəm. Və sonra dedi ki, traktor sürmüşəm. Traktor sürmüşəm. Versiyası daha çox dəstəklədilər auditoriya. Möhtəşəm ipucularıdır. Baxın, İctimai Televiziyanın yeni il layihəsi var idi. Biz onu Qusarda çəkirdik, kənddə çəkirdik. Mən də orada kənd müəllimi rolundaydım. Oxşarabad. Orada kimsə traktor sürür deyə mən biləni. Kimsə Arzur Zayev idi onda.
traktör ama Arzu Rzaev değil. Yeni gelmişken İctimai Televizyon Efi'nde Formula E verilişi var idi. Orada da avtobüs orada sürürler. Orada ben de sürmüşem avtobüs. Avtobüs sürürler orada. Orada avtobüs da sürürler. Bütün meşhurlar gelirdi oraya. Şimdi düşünmek lazımdı ki orada siz avtobüsü daha hansı. Siz avtobüsü necesi sürmüş? Sürmüş onu. Sürtmüş. Doğru sürmüş. Düz divara. Düz divara sürmüştü avtobüsü. Bu layihada şahsen benim en üreğimin isindiği maska məhz Alov maskasıdır. Ona görə də tamaşaçılar amma Murad at deyə bilmir. Tamaşaçılardan xahiş edirəm Alovu bu gün risk zonasından tez qurtarın. Addakı Nadir Rüstəmli deyirəm. Nadir Rüstəmli. Nigar Cəmal, siz kimi deyəcəksiniz? Yenə deyirəm mən baxıram hündür boya belə böyükdür. Falan bizdə hündür boy kimdir? Mən. Fuad Musayev. Yo mən düşünürəm ki əgər bu məndidirsə müğənni desə, Nadir də əslində hündür boyludur. Fuad Musayev, Nadir Qafarzadə. Bəlkə, Eyyub Yaqubov, Yaşar Yusuf. Yo, mən cin deyim bu üçün. Mən cin. Cin. Cin, cin, mən cin. Nigar Cəmal, cin. Faiq Ağayev. Nadir Rüstəmli. Nadir Rüstəmli. Kamilə xanım. Kostümə aldanmasam, amma boy baxımından bənzədirəm. Təbii ki, əmin deyiləm, amma deyirəm Tural Əsədov. Tural Əsədov və Coşqun Rəhimov. Valla, variant yoxdur. Yəni, halal olsun sənin mahir çıxışı var. Sən çox bizi çaşdırırsan. İndi hamı nadir deyir. Amma mən Akşin deyərdim. Akşin? Bəli, bəli, Akşin. Abdullayev, bəli, Akşin Abdullayev. Akşin Abdullayev. Hörmətli detektivlər, dərin təşəkkürlər. Maskamız əməlli başlı düşünməyə vadar etdin detektivlərimizi. Sizi yormayaq. Buyurun, zəhmət olmasa. Detektivlərimizin bu an olan təxminləri belədir. Alov maskası arxasında. Kimdir? Biraz detektivlərimizin işi çox ağırda. İkinci qarşı durma, ikinci maska. Ətri olmasa da çox gözəl səsi var. Xarı bülbül! Deyirəm, çox gözəldir. Deyirəm, bu gözəllikdən biraz da yaxından tanış olaq. Salam, dostlar. Necəsiz? Detektivlərimizi də salamlayıram. Bir baxın, nə gözəl. Nə dəbli giyiniblər bugün? Belə gözəlliyi görüb, onları çox intizarda saxlamaq istəmirəm. Keçək ipuclarıma. Adıma mühtəşəm beynəlxalq festivalda var, rəqsdə. Sizə elə gəlmir ki, bu mənim hər tərəfli olduğumdan xəbər verir? Artıq dördüncü dəfədir bu səhnədəyəm. Rəqs nə müsabiq oldu beynəlxalq? Hiss eləyirəm ki, öz çıxışlarımdan tamaşaçıların simpatiyasını qazanmışam. Azca nəfəsinizi dərin. Çünki növbəti ipucuma keçirik. Bəsit səslənsə də çox vacib bir məlumatım var. Xarı bülbül apreldən başlayaraq iyunun sonuna qədər çiçəkləyir. Düşünün, düşünün. Görün bu xəbər sizi haralara aparır. Nə əlaqəsi apreldən başlayır? Musiqi ensiklopediyası Murada tuturam. Aha. Qəlbimin sahibi sənsən. Və bizi heç nə bir-birimizdən ayırmaz. Murad, qızardınız. Biri qəlbimin sultanı sənsən. Birdən məni doğru başa düşməzsiniz. Söhbət əlbəttə mənim bugünkü çıxışımdan gedir. Məni bu səhnədə heç kim əvəz eləmir.
Qarşılayın, xar bülbül gəlir. Sizcə bu maska arxasında kim gizlənib? Kimin səsinə oxşuyurdu? Mən qeyd etmək istəyirəm ki, Xarı Bülbül personajının ən çox versiyaları səsləndi. Kimdir bu? Gülnarə Xəlilova, DJ Çiçək, Xəyalə Quliyeva, Rəqqasə Fatimə, Tünzalə Ağayeva, İlhamə Bədalova, Nura Suriyə qədər... Jalə aparıcı demişdik. Jalə aparıcı. Yəni, ən çox fikirləşdiyimiz bu kimdir və versiya söylədiyimiz məhz Xarı Bülbüldür. Amma Xarı Bülbül iki ipucu söyləmişdi ki, bugün biz hamımız, belə çıxır ki, ayrı-ayrılıqda bu qənaətə gəldi. Biri deyirdi ki, mən bülbüllər arasında böyümüşəm. Bəli. Aynişan Quliyevanın anası, sevimli həmkarım, hamımızın sevimlisi Aybəniz Həşimovanın Bülbüllər qrupu var. Bu işarə oraydı. Və bu deməkdir ki, qarşımızda... Və bir də ikinci ipucu oydu ki, Avrovision-da iştirak etmişəm. Avrovision-ın seçim turlarında Aynişan iştirak etmişdi. Və bu iki ipucuna görə... Çəkin, göndərin şəkillər. Hə, çəkin, göndərin. Yəqin ki, bu internet fenomeni olduğuna görə, influencer olduğuna görə onu söylüyür. Və təbii ki, söyləməlidir. İşinin adı odur. Mən şəxsən bu iki ipucuna görə bu qənaətə gəldim ki, və artıq 100%-lıq qənaətdir. Bu qənaətdən mənə ancaq maskanı çıxartmaq döndərə bilər. Ki, bu Aynişan Quliyevadır. Nigar xanım. Deməli belə, deyə bilərəm ki, keçmiş verilişdə, deməli, atam yığır məni, qayıdıb belə deyir. Deməli belə, qızım. Opa. İndi qulaq asmışam və mən əminliklə sənə deyirəm ki, bu xarı bülbül var, deyirəm, hə, deyir. Xatirə İslamdır. Yadda saxla.
Nigar, hal-hazırda qarşınızda olan dəftər atanın dəftərdir, yoxsa sizindir? Yox, mənimdir. Sadəcə babam proqramı çox izləyir, xoşuna gəlir. Və amma necə əslində efirdə, yəni görəndə, ona baxanda, diqqətçə baxanda, yəni səsini orada duydum ki, yəni Aynişanın səsinə daha çox oxşayır. Həm də Eurovision-dan bağlı çox düşünürdüm. Yəni burada var idi ki, yəni Eurovision müsabiqəsində iştirak eləmişdi. Və mən belə başqa variantınız yoxdur, Nigar? Yox. Murad, bə sizin? Yenə deyirəm, bu yeni bir variantdır. Siz hardan öyrəndiniz? Bu yeni bir variantdır. Biraz özüm Nigara yazmışam ki, Nigar 100% tapdım. Mən o ipucunu bir də təkrarən YouTube-dan baxdım. Bu arada YouTube-da var bütün nömrələr, biləsiniz. Baxın, bəli. Qaçan Azərbaycan anonsları verirəm. İctimai televiziyada. Bir də YouTube-dan baxdım. Biz axırı gecə gündüz bu layihə ilə yaşayırıq. İpucunda o mən bülbül uşaqlıqdan bülbüllərin nə bilim ulduzu nəsə o ifadə məni tutdu. Dərhal Nigara Instagram-a yazdım ki, mən tapmışam kimdir. Mən də yazıram ona Aynişan. Hə, mən gecə sürpriz hazırlayıram efirə. Sən de məndən qabaq hamı bilir. İstərdim ki Kamilə xanım sizin fikriniz mənə maraqlıdır. Deyim, sirləri açmayın, çox yaxşı. Coşqun mənə deyir ki, çox sirləri açma, lazım deyil. Sonra digər anlarda da bu ipucular sənə lazım ola bilər. Acın. Oxuyum. Buradakı variantları. Yox, birdən nə yazmışsan yadından çıxıb deyərəm. Yox. Demək, tam razıyam. Efiri izlədikdən sonra daha hər şey hiss olunur və orada bir ifadə də vardı ki, mən qələbə rəmziyəm. Madam əgər biz əmin isə və yaxud da əmin deyil isə, amma düşünürük ki, maska arxasında Aynişandır. Aynişanın atası 1-ci Qarabağ müharibəsinin qəhrəmanıdır. Şəhid olun. Coşqun, mənə maraqlıdır. Siz efiri izləyəndə detektiv olaraq hamınız qabağımıza dəftəri qoyub yazırsınız. Bütün hər bir şey detallara baxırsınız. Ağa, sən mənim yanımda olursan. Düz tapdım, hə? Mən hansı vəziyyətdə efiri izləyirəm? Bütün variantlar, versiyalar səsləndi. Bir variant yadımızdan çıxdı ki, adına festival və öz adına bir rəqs. Bəlkə həm Aynişan rəqsi var. Aynişan, bəlkə həm deyil. Bəlkə həm Nişan rəqsi var. Nişan. Ay. Ay rəqsi. Amma iki ipucumuz qalıb hələ, hə? Biz niyə ay nişanın üstündə? Biz zümrüd də deyə bilərik. Zümrüd rəqsi də var. Ağa, amma bizim hələ ipucularımız qalıbdır. Bəli, iki faktımız var hələ. Hələ iki faktımız var. Çünki onlar da sizə kömək eləyəcək. Bəlkə onları deyək. Xarı bir-bir özü haqqında iki fakt deyəcək. Biri doğru, biri yalan. Buyurun. Məni çox adam telefonda eşidəndə məyus olur. Bir dəfə məni oyatmaq üçün yanğın söndürənləri çağırıblar. O dedi ki, bir çox adam məni telefonda eşidəndə məyus olur. Bir dəfə məni oyatmaq üçün yanğın söndürənləri çağırıblar dedi. Aa, ikinci faktdır. Daha doğru sandı. Necə idi o xalq mahnısında? Qayada yatmışdım, top attılar, oyanmadım. Oyanmadım. Həmən məsələ. Bu nömrəyə zəng çatmır. Bəlkə o mənəm. O nə deməkdir? O sənsən. Bu nömrəyə zəng çatmır. Mənə həmişə zəng çatmır. Yox, o səs. Yox, o səs. O səs kimin səsidir? Leylanın səsidir. Leyla Quliyevanın səsidir. Aha. Bu nömrəyə zəng çatmır. Telefon ya söndürülüb, ya da şəbəkə dairəsi xaricindədir. Bunu Leyla söylüyor və söyləyəndə hər kəs məyus olur o anlarda. Sağ ol Kamilə. Can. Sağ ol. Sənə Babayeva. Sənə premiya yazılacaq. Sənə 13-cü maaşla veriləcək. Yaxşı. Sənə hədiyyə də veriləcək. Onda belə çıxır ki... Eurovision aparmışdı. Yox, heç də çıxmır. Bülbüllər arasında böyüyən... Əlbəttə, Leyla hə. İştirak edib amma. Hə, aparıcı kimi. Leyla hə. Aparıcı kimi iştirak edib. Leyla rəqsi var. İndi hamımız nədə... Leyla rəqsi və Leyla müsabiqəsi var, yoxdur. Yoxdur. Nə bilirsiniz? Yox, Leyla müsabiqəsi harada olacaq? Azərbaycanda olacaqdır. Və ya Leyla rəqsi. Rəhmətli Avtandilin ifasında var idi. Bəlkə Leylanın apardığı müsabiqələrdən gedir söhbət. Deyəsən, biz bir abrə olduq. Beşimiz də. Yox, biz detektivik. Biz səhv fərziyə də söyləyə bilərik. Bizim işimiz odur ki, o səhvlərin üstündən keçib doğrunu tapmaq. Alo. Bu nömrəyə zəng çatmaq. Mən bir şey söyləyəm. Telefonu ya söndürülüb,
Ya da ihate dairesi. Ya da ki de başını atıp yatıp. Bir şey soruşmak istiyorum hamınızdan. Dostlar, tutalım birinci fakt yalandı. İkinci fakt neydi? Məni bir dəfə yangın söndürənlər yuxudan oyadı. Gəlin fikirləşək ki, bu nə deməkdir? Deməli, filmdir, sən, klipdir. Bax, bir versiyan oydu ki, bu bəlkə klipdən olan hadisədir. Bəlkə doğrudan olan bir o xronikanı yadva sal, bu qalma-qal xronikası. Bəlkə kimisə... Ya, mən belə bir xəbər... Üstə gəl canlı ensiklopediya sənə... Ay, bəni Saşımovadan misal üçün belə bir açıqlama işitməmişəm. Bizim iştirakçımız özü sənə ensiklopediya adlandırdı. O da ki, beynivi işə sal, yadva sal. Murad, sən nikdə... Aa, məni gəzəyən ensiklopediya Tünzali Ağayev adlandırmışdı. Gəzən də yox. Nə? Gəzəgən? Gəzəyən. Hürmətli detektivlər, mən başa düşürəm ki, hal-hazırda hər birinizdə artıq yeni bir ideya, yeni bir ad formalaşdı. Elə mən istəyərdən başlayayım Coşqun bəydən. Coşqun bəy, ad olaraq kimdir bu maska arxasında? Mən yenə də bizim aparıcımız, Şirin aparıcımız Zümrüdün üstündə deyənirəm. Zümrüd. Zümrüd, hə, bəli. Bədəlova. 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 Keçin alaq, soruşaq. Murad, siz ad deyin bizə zəhmət olmasa. Valla, mən bu ipucularla əlaqələndirə bilmirəm, amma bilirəm ki, o maskanın içində Aynişan. Yəni, belə hiss edirəm ki, o Aynişan Quliyeva. Aynişan Quliyeva. Nigar Cəmal. Mən dahi heç nə hiss eləmirəm. Yaşlandı hamısı, ağa, yaşlandı. Axşam atanıza zəng vurarsınız, ha? Bu nömrəyə zəng çatır. Papayı bir ya tercih edeyim. Ya Leyla'dı ya Anişan'dı. Biridir de ne bileyim. Ad deyin bize zahmet olmasa. İki ad var. Birini Leyla... deyin. Kim? Ya ben Leyla diyeceğim onu. Leyla Guliyeva. Kamile. Faik Bey de fikirleşir, Kamile de fikirleşir. Murat kim, dedi. Kim? Koyun Murat da desin. Murat de. Dedi, görün Murat dedi. Ne dedi Murat? Aynişan. Mən fikrim vardaydı. Mən deyəsən uçmuşdum yerə kosmosdaydım. Sən axırda deməkdir. Kosmos birdi də Murad oldu artıq. Sən axırda deyəcəm. Yox, laf elə deyəcəm. Laf axırda yox, axırdan birinci deyəcəksin. Yaxşı. Buyurun. Samirə Əfəndi deyirəm. Samirə Əfəndi! Faiq Ağayev. Aynişan. Quliyeva. Aynişan. Dərin təşəkkürlər, detektivlər və hörmətli tamaşaçılar. Biz bütün bu söhbətləri, maraqlı söhbətləri eşitdik. Gəlin bir yekun nəticəyə çıxaq. Detektivlərimizin bu an olan təxminləri belədir. Xarı bülbül maskası arxasında kimdir? İkinci qarşıdurmanın sonuna gəlib çatdıq, hörmətli tamaşaçılar. İndi isə ikinci qarşıdurmanın səs verməsi olacaq. Səs verməni təbii ki, həm bir tərəfdə xarı bülbül, digər tərəfdə isə alovu görəcəyik. Odur ki, alovu dəvət edirik. Beləliklə, ikinci qarşı durmanın səs verməsinə keçid alırıq və baxaq görək nələr baş verəcək. Hörmətli auditoriya, indi siz səs verəcəksiniz. Ən çox səs toplayan maska növbəti mərhələyə, ən az səs toplayan maska isə gözləmə zalına, son səs verməyə və maska çıxarmağa namizəd olacaq. Odur ki, seçimi siz edirsiniz. Kimi növbəti mərhələyə, kimi isə son səs verməyə aparacaqsınız. Əgər siz alov deyirsinizsə, A düyməsini sıxacaqsınız. Əgər siz xarı bülbül deyirsinizsə, B düyməsini sıxacaqsınız. Səs vermə başlasın. Görəsən, tamaşaçı auditoriya daha çox kimə səs verəcək? Kimi gözləmə zalına göndərəcək. Stop, səs vermə, dayansın və hal-hazırda xallar, səslər hesablanır. Maraqlıdır, görəsən, xarı bülbül, yoxsa alov gözləmə zalına gələcək. Görəsən, alov yoxsa xarı bülbül növbəti mərhələyə gedəcək.
növbəti mərhəliyə keçən iştirakçımız, maskamız. Bu Alovdur. Alov növbəti mərhəliyə keçid alır. Hörmətli Xarı Bülbül, son səs vermədə görüşəcək və bəlkə də biz bugün sizi maskasız gördük. Hörmətli Alov, sizi növbəti mərhəliyə. Xarı Bülbül, sizi isə gözləmə zalına göndəririk. Buyurun. Müzakirəli və ən əsası hər kəsin diqqətlə baxdığı maska şousu davam edir. Və üçüncü qarşı durmaya keçid alırıq, hörmətli tamaşaçılar. Üçüncü qarşı durmada bir tərəfdə Cırtdan, digər tərəfdə isə Molla Nəsrəddin olacaq. Üçüncü qarşı durmanın ilk maskasını hamını həyəcanlandıran şirin, şəkər Cırtdan gəlir. Ay, baba, təcəlliyə bax. Cırtdanı tanıyırsınız, hə? Biraz da yaxından tanıyın. Salam dostlar. Salam. Nə yaxşı ki, Cırtdan yenə sizinlədir. Keçən görüşümüz biraz var ki olub, amma mənə bu ayrılığımız bir il kimi gəldi. Sizin üçün çox darıxmışdım. Gəlin keçək ipuclarıma. Keçək. Onlar, yəni mənim ipuclarım, kifayət qədər maraqlı və həm də möcüzəli olurlar. Bu şouda çıxışım məni daha da populyar elədi. Belə demək olarsa, ulduzum yenidən parladı. Nə deməkdir ulduzum yenidən parladı? Köhnə yaddan çıxmış, naftalin bir şey. Sinəsi doğulmasın, bölünməsin bu torpaq. Bu gəlişim çox çətin olub. Bəzən vətənimin meh əsən çölləri, bəzən də çətirli meşələri ilə gəlmişəm. Meşənin də, özünüz bilirsiniz də, gizli məkanları var ki, hələ doğru getməyə cəsarət etməyənlər də var. Amma mən Cırtdan qorxmamışam və o yollardan keçmişəm. Ona görə bugün də sizinləyəm. Yaşa, yaşa, yaşa mənim xalqım. Yaşa. Yaşa, yaşa mənim xalqım. Dedektivlərdən biri var, hələ də başa düşməyib ki, mən kişiyəm yoxsa qadın. Can, can, deyin ona ki, ipuclarıma diqqətlə qulaq assın. İndi isə atəş kimi bir mahnı gəlir Cırtdandan. Xoş seyirlər. Yaxşı, kimdir bu? Bravo! Ayrılıqla elə ağlattı məni. Dünya mənim olsa gülə bilmərəm. Bir saxta baxışla sən sattın məni. Daha çağırsan bir də gülsün həsrətdən üzüm, dərdimdən ərib yox oldum üzüm.
Ama İlhamənin səsini oxşayıram. Kimin? İlhamənin tembrini oxşayıram. Solmuş bir gülə nə gözəldir. Axtarma mən. Ay cırtdan, gəl sənə kömək edeyim, durarsam ayağa. Yoruldun can. Hətta kövrətdi. Hə. Ey Allah, şirin cırtdan, qəşəyin cırtdan. Cırtdan, gəl, qalx ayağa, qalx ayağa. Ay Allah, bu nə şirin cırtdandı belə. Oo. Ay bu nə şirin cırtdandı belə. Cırtdan, gəl oturaq, sən mənim çox böyük oldun, belə. Hörmətli detektivlər, Coşkun bəy, Cırtdan. Ayaqda qarşıladınız siz Cırtdan. Bəli, hamı bütün heyət, detektiv heyəti ayaqda alqışladı. Növbəti dəfə sən bizi şoka saldın Cırtdan, halal olsun sənə. Sən elə bir ki, bu proyektə gəlmişsən mahnılara ikinci nəfəs verməyə, ikinci yaşam verməyə. Halal olsun sənə. Halal olsun. Çox sevdik. Bu mahnı sevirdik Mətanət İskəndərin ifasında. Sənin ifanda da sevdik. Nərmin. Ey, Nərmin deyirəm. Cırtdan. Kim? Aha! Kim? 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 Sən, sən. Kim? At, sən, sən. At, at. Kim? At, Nərmin. At. At. Coşkun Rəhimov. Mən yox, adımı soruşdum. Nərmin dedin axı. Ha, yox. Nərmin. Yox, Nərmin. Yox. Nərmin, hansı Nərmin? Kimi doğdu? Nərmin Kərimbəyeva. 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 Nərmin Kərimbəyeva. Yox. Deyir, yox. Yox. Aha, bulgar danışır. Ox. Nərmin deyil. Ox. Ax. Ox. Kimdir bəs? Kimdir? Nərmin deyil. Dəqiq Nərmin deyil. Düşünürdüm əvvəl, Nərmindir. Belə bir səsi də belə gəlirdi, biraz Nərminimdir. Bax, düşünürdüm ki, xanımdır. Dəqiq düşündüm, əvvəldə aha, xanımdır. Amma indi düşünürəm ki, bu Eldar Qasımovdur. Ooo! Eldar Qasımov dedi Nigar. Hə, o yuxarı notaları götürəndə biraz onun tembrı gəldi. Dedim, ay ya, tutdum ay. Kəmilə xanım. Murad Arif. mənə verdi növbəsini. Bəli. Buyurun. Fakir Məmmən deyim, siz deyirsiniz. İpucunda böyük bəstəkarımız Elza İbrahimovanın Ey Vətən mahnısına eyham var idi. Dağlarına düşən şehdən, çöllərinə əsən mehdən. Bu nəğməyə eyham var idi və biz Faiq bəylə düşündük ki, bu Ey Vətənin növbəti və uğurlu ifaçılarından biri ola bilər. Amma mən o ada keçmədən öncə burada yaxşı-yaxşı alqışladınız hamını. Bu mahnının bəstəkarı Asif Kərimovu da alqışlayın, xahiş edirəm. Möhtəşəm bir əsər üçün. Amma mən o adı istəyərdim ki, Faiq bəy özü desin. Çünki Faiq bəy sual verəndə mən o ada yönləndim. Bu mənim versiyam deyildi. Mənim versiyam Nərmin Kərimbəyova. Nərmin Kərimbəyova. Faiq bəy, sizlə davam edək. Baxın, mən də ifanın son dəqiqəsinə qədər düşünürdüm ki, bu Nərmin Kərimbəyovadır. Çünki üst-üstə çox ipucuları gəldi. Orqan donoru olub, biz bilirik ki, Nərmin Kərimbəyova orqan donoru olub. Estetik əməliyyat keçirmişəm, söyləmişdi bizə Cırtdan. Və bunu da bilirik ki, Nərmin estetik əməliyyat keçirmişdi. Mən bəlkə bu son bir dəqiqədə vokal açılmasaydı, mən elə Nərmin Kərimbəyova söyləyəcəkdim. Amma zillərinə görə və bəyəxki ipucuna görə bu İlhamə Qasımovadır. İlhamə Qasımova. Bəli. Çünki, bax, İlhamə Qasımovaya xas olan o zili eşitdim mən. Bir də bəyəqləri Nigar xanıma da söylədim, Kamilə xanıma da söylədim ki, çox səliqəli ifaydı. Bu ifaya görə Cırtdan çox böyük təşəkkür. Çox bir vokalçı olaraq, bir artist olaraq mən elə rahat
bir ab havaya düşdüm ki, üstə gəl səhnə həlli də, quruluş da elə idi ki, bizi sanki kimsə bax o iki əlin ovucun içinə alıb yavaş-yavaş bizə lay-lay oxuyurdu. Mən buna görə Cırtdana böyük təşəkkürümü bildirirəm. Yəqin ki, İlhamə Qasımova deyir. İlhamə Qasımova. Buyurun, Murad, Faiq bəylə bir balaca bir debat da ola bilər hər halda bu layihə çərçivəsində. Mən İlhamə Qasımova versiyasını yaxına buraxmıram içimdə. Niyə? Çünki Cırtdan personajı olduqca şən şıltaq bir qəhrəmandır. İlhamə Qasımova da bu xüsusiyyətləri görməmişəm. Bəlkə İlhamə Qasımova məhz bax bu geyimdə, bu libasda maskot olaraq, bilmirəm, maska olaraq ondan istifadə edib, o çəkingənliyindən qaçıb. Düzdür, əslində ola bilər. Təsir edir də geyim təsir. Kamilə xanım. Nərmin bizi çaşdırdı, artıq Nərmini hələ ki düşünmürük. Qoyduq kənara. Aha. O versiyanı. Bu yaxınlarda səhnədə Rilayanı gördüm. Çox odlu alovlu idi. Belə bir onda maraqlı məqamlar var idi. Ola bilsin Rilayadır. Ya da ki... Aysel. Aysel. Aha. Maraqlı bu versiya kim üçünsə səslənmişdi. Aysel'ı deyirik də biz. Aysel kim üçün söyləmişdi onu? Onu kim üçünsə söyləmişdi, doğrudur. Elə yəqin Avrovision iştirakçısıyam deyən bir iki nəfər bizim. Hörmətli detektivlər, deyirəm bəlkə Cırtdanda danışsın. Danışsın. Bəlkə Cırtdanda öz haqqında iki faktisi, biri yalan, biri doğru. Auditoriyada təbii ki, biraz dəstək olsun detektivlərimizə, kömək olsun. Hörmətli Cırtdan, özün haqqında iki fakti, yalan və doğru fakt. Buyur. Bir, turizm sahəsində çalışmışam. İki, məktəbdə voleybol komandasının kapitanı olmuşam. Dedi ki, turizm sayəsində çalışmışam. Və dedi ki, məktəbdə voleybol komandasının kapitanı olmuşam. İkinci faktı daha çox doğruladı auditoriya. Siz nə düşünürsünüz? Biz kireşirik ki, İlhamə Qasımova bəkən voleybolla məşğul olur. Hə, deyəsən, nəsə belə bir söhbət var idi, deyəsən. Var idi belə bir şey. Belə bir söhbət var idi. Nərmin də məşğul olub, nəsə topla bağlı bir oyunlar. Topla bağlı bir oyun. Yəni futbol da ola bilər, voleybol da ola bilər. Yox, ağı voleybol demişdi indi. Badminton. İndi voleybol. Voleybol dedi, basketbol dedi. Voleybol, voleybol. Amma mən ağa öz namizədi, söylədiyim namizədi geri çəkirəm. Niyə? Bu danışıq İlhamə Qasımovanın danışığı deyil. Mən dediyim söhbət şıltaqdır. Hətta hə, hətta dəyişilmiş səs, hətta dəyişilmiş səs İlhamə Qasımova deyil. Bunun Nərmin Kərimbəyova daha çox oxşayır. Çox sirlidir. Mən bir turizm... Çox sirlidir şov və buyurun Murad. Turizm məsələsinə deyim, əslində turizm söhbəti daha doğru söhbətə oxşur. Niyə? Nərmin Kərimbəyova ingilis dilində tədbirlər aparır, idarə edir və bu tədbirlərin böyük əksəriyyəti turizm xarakterli ola bilər. O kontekstdə Cırtdan Kərimbəyova. Nigar? Yenə də bilmirəm, bilmirəm yenə də... Məncə, bayaq bir ad demişdiniz, dəyişdiniz. Bilmirəm, bilmirəm. Yo, o adı i̇stədim sildir. İslam deyim, sonra İslam deyil. Sonra istədim Nərmin. Nərmin bilmirəm. Eldar dedim, indi Eldarı da bilmirəm. Qız səsiydi. Faiq Ağayev deyirsiniz, hə? Qız səsiydi. Nigar, bir ad bilək. Vaxtımız gedir, xaş edirsiniz. Bir ad bilək, tutaraq da söhbətdir. So, yo, mən qalıram Eldarla. Eldarla qalırsınız. Hə. Eldarla qalır. Eldarla qalır. Sənə qalan Eldar olacaq. Bir binada. Bir binada Eldarla qalır. Elə Eldara da qalan sən olacaqsan. Faiq bəy, bəs dəyişdiniz. Nərmin Kərimbəyova. Nərmin Kərimbəyova. Kamilə xanım. Çox çətindir. Çox çətindir. Pauzadan çıxdı, nə olar? Çox çətindir. Fikirləşim istəyirəm, biraz belə yaxın olsun. Əslində, Nərmin, o qədər Nərmin ətrafında fırlanmışıq ki, istər-istəməz düşünürük müəyyən mənalarda, çox şeylərdə Nərmin, amma hələlik bu dəqiqəyə Aysel. Aysel. Maraqlıdır. Professor. Coşkun Rəhimov. Nərmin Kərimbəyova. Nərmin Kərimbəyova. Bəli. Hörmətli detektivlər. Cırtdan bizi sizin əsr mənasında yaxşı bir ab havaya saldı, oxudu, rəqs elədi. Cırtdan, biz sizi daha yormayaq. Sizi yollayırıq. Buyurun. Buyurun.
Bu an olan təxminləri belədir. Cırtdan maskası arxasında kimdir? Hörmətli tamaşaçılar, biz üçüncü qarşıdurmanın ikinci maskasını çox bilən Molla Nəsrəddini səhnəyə dəvət edirik. Molla Nəsrəddin sizin və bizim haqqımızda çox şey bilir. Gəlin, biz də onun haqqında nələrisə öyrənək. Ay, salam, əleyküm. Məleyküm. Molla Nəsrəddin yenə sizinlədir. Və təzə bir lətifəsini sizə danışmağa tələsirəm. Soruş ki, mən kiməm, nəçiyəm? Yine İslam. İslam geldi. Demeli günlerin bir günü Molla Nəsrəddin məhəllədəki hamama gəlir. Uzun qulağı hamamın qarşısında bağlayaraq özü içəri keçir. Çimib çıxandan sonra hamam işçisi deyir ki, ay Molla, səndən 10 apası artıq götürəcəm. Molla təəccüblənir, soruşur ki, niyə? Artıq pul vermək elə mənə nəsib olmalı idi. İşçi də deyir ki, sən çıxana qədər o bayırda bağladığın uzun qulaq səs salıb qonşuların baş beynini aparmışdı. Molla da deyir ki, ala bu 5 atbasını, mən gedirəm. İşçi də hisslənərək dərhal deyir, bəs qalan 5 atbasını kim verəcək? Molla gedə-gedə qışqırır ki, ay kişi, sən hər şeyi yanlış anladın. O uzun qulağdan gələn səsin yarısını özüm çıxartmışam deyə pulun da yarısını verdim. Salamat qal. Mən getdim. Səs. Tural əsə də videolar çəkir, kimisə səsi ilə danışır. İndi bu lətifəni niyə görə danışdın? Hər ehtimala uzun qulağımı səhnənin arxasına bağlamışam ki, sizə mənim mahnımı qulaq asmağa mani olmasın. Narahat olmayın, özünə də tapşırmışam ki, sakit olsun. Hə, deyirəm mahnımı oxuyun. Görün, bu dəfə başıma nə gəlir. Gonna take my time. Don't say you need me, don't say you love me, it's understood, don't say you're happy, out there without me, I know you can't be, cause it's no good, don't say you want me, don't say you need me, don't say you love me, it's understood, don't say you're happy, out there without me. I know you can't be, cause it's no good. When will you realize? Do we have to wait till our worlds collide? Open up your eyes. You can turn back the tide. Don't say you want me. Don't say you need me. Don't say you love me. Don't say you're happy out there without me. I know you can't be, cause it's no good. Don't say you want me. Don't say you need me. Don't say.
Vallahi bağışlayın, gedəndə və təsbihinizi də aparmışam. Amma qəşəng yaraşdı. Əla yaraşır. Əla, əla. Buyurun Coşkun bəy. İcazə versəydiniz, Mollanı özünə favorit seçən Kamilə xanıma söz verir. Yo, niyə? Niyə səndir? Yo, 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 yo. Bayaqdan neçə iştirakçı sənə söz verir? Kamilə, hər dəfə sən fikrə gedirsən. Bu dəfə dərhal dedin. Buyur, dərhal dedin. Hər dəfə fikrə gedib sonra görürsüz nələr deyirəm oradan. Vau, wow, versiyalar deyirəm. Bilirəm, indi bir dənə vau versiya lapdan Tural Əsədov. Bax, ağa zikr edir. Vau. Çox sağ ol. Mən səni qabağa bıraxdım ki, sən mənim variantımı deyəsən. Hamısı variantıdır, hamısı variantıdır. Görürsən. Faiq bəy. Deməli, mən burada müəyyən statistika aparıram. Molla üçün deyilib ki, İslam Mehrəliyev ola bilər. Çox demişik, hə. Mən demişdim ki, Eldar Rəsulov ola bilər. İctimai televiziyanın aparıcılarından birisi. Amma iki efir bundan öncə, Maskanın 5-ci efirində, düzdür, dəqiqliklə yazmamışam. Nə isə şərabla bağlı söyləmişdi və 100% məsələsi demişdi Molla əmi. Molla Nəsrəddin. Mən birdən yadıma düşdü ki, bu yaxınlarda, lap yaxınlarda mən Şamaxıda keçirilən şərab festivalına getmişdim. Və məni 100% F.A olaraq elan eləyən eləməz Tural Əsədov idi. Üstəgəl bayaqları biz Muradla məşvərətləşirdik, söhbət eləyirdik. Köhnə bir ipucuna fikir yönəltdi ki, mən yol göstərirəm. Hamımız maşın idarə edənlər bilir ki, qoy davamını Murad söyləsin. Bir saniyə, Molla bizim efirimizdə şərab haqqında danışıb. Hə, bax burada məndə yazılıb. Şərab Molla. 100%. Yazılıb burada məndə. Olub belə şey, Molla əmi? Yox. Ağa, mən də... Buyurun Murad. Faiq bəydən o necədir o topu alaraq. Davam edim həmin o fikri. Bəli, bizə belə bir ipucu vermişdi. Hətta bir neçə ipucundan yol əziz dostuma çıxır. Onlardan biri, mən yol göstərirəm. Budakı hər kəsin, avtomobil idarə edən hər kəsə çox tanışdı. Əgər Azərbaycan dilində həmin o proqramı ayarlayırıqsa, uyğunlaşdırırıqsa, 20 metr sonra sağa dönün. Mən bunu Turalın səsi kimi kaloritli səsləndirə bilməyəcəm. Yol göstərmək məsələsi bu bir. İkinci, mən xarici ölkədə filmə çəkilmişəm. Bu, həddən artıq uyğunluq filmi Ülviyə Könülün Amerikada çəkdiyi film. Bu, iki. Üçüncü məqam isə bugün oxuduğu mahnıdır. Yox, birisi də var idi. Hə? Məni Avropa eşidib, məni Avropa görüb. O da, o da. Tural Əsədov Avrovizionun... Ha, Avrovizion balları oxuyur. Bəli, bizim xallarımızı elan eləyən aparıcı o idi. Və bu, bugünkü çıxışı mənim üçün sonuncu damla oldu bu versiya üçün. Tural, sən... Yəni, Molla Nəsrəddin Tural olmasa da belə, mən Turalı öz sevgimi... Siz damla dediniz, bəyək. Sonuncu damla olsun deyirəm. Hə. Molla Nəsrəddin Tural olmasa da belə mən fürsətdən istifadə edib öz sevgimi ifadə edim. Tural, sən oxumağa başlasaydın Azərbaycan estradasında bir Depeche Mode kimi abuhava yarada bilərdin. Belə bir kalorit səsinlə. Üstəgəl bayaqları daha bir ipucu verdi ki... Lətifə danışa-danışa ki, səsin, onu da hə, dedi ki, eşək pulun yarısını ödəyəcək. Hə. O səsin yarısı sənindir, yarısı mənim. Amma biz, yəni, sosial şəbəkələrdə fəal oturanlar, fəal olanlar bilirlər ki, Tural adətən ağzını tərpədir, başqa adam onun əvəzinə danışır. Sonda son kadrda ikisi də olurlar. Yarısı onun olur, belə çıxır o maraqlı videonun. Turalın. Öz səsinlə danış. Ağa, bir şey deyim. Öz səsinlə danış, ay sol. Biz üzü finala doğru gedirik. Biz artıq indirimlər və güzəşlər etmək istəmirik. Biz özünü yandıranları ifşa etmək istəyirik. Maskalarını açmaq istəyirsiniz. Açmaq istəyirik maskaları. Biz bu qənaətə çox böyük yoldan sonra gəldi ya. Yəni, dərhal birinci, ikinci efirdən biz Mollanın kim olduğunu bilmirdik. İndiki ehtimalımız Turaldı. Biz o ehtimala yol keçmişik gəlib çatmaq üçün. Nigar xanım, heç sosial şəbəkələrə baxırsınız, kim nə yazır oradan, nə isə götürmək filan? Bəli, girib oxuyuram. Çox təəssüf ki, hərdən. Belə şeylər olur, amma daha çox oxuyuram, yəni mənlə bağlı kim nə yazır. Hə, özünüzə baxırsınız. Hə, hə, özünüzə axtarsınız. Belə bir şeylər. Hə, amma indi gəlin qayıdaq.
kimdir bu kimdir? Maskada? Bəli. Birincisi, əvvəldən biz düşünürdük ki, İslam Mehrəliyev. Çox mənə belə, yəni mən əvvəldən Alagöz, əmin idim ki, bəli, bəli. Digər ipucular. Bəli, əmin idim ki, İslam Mehrəliyev. Sonradan bugün nə deyə bilərəm ki, yəni ifa edeyim, ifa edəndə ingiliscə, mən hiss elədim ki, burada daha rus bölümün aksenti var. O bugün, yəni oxumaqdan qabaqda düşünürdüm, bəlkə bu Eldardır. Çünki bəzi şeyləri, yəni o Eldarı mənə xatırlayırdı. Və mən düşündüm ki, Eldar ola bilər, amma Eldar ingiliscə oxuyanda Amerikan biraz belə aksenti var. Burada yenə deyirəm, rus bölümün aksenti idi və mən sonuncu belə-belə-belə, yəni qərara gəldim ki, yəni jırnı belə-belə. Turaldır. Tural Əsədov. Coşkun bəy. Niyə də Tural Əsədov olmasın, amma məndə bir variant da var. Bu Saleh Bağır. Dördən Nigardan sonra danışmayın sən. Danışa bilmirəm də Nigar eləmir ki. Saleh Bağırovun mən bilmirəm burada nə verir baş. Oxşamır, heç qətiyyən oxşamır. Amma Saleh aktyordur. O aktyorluq Saleh aktyordur, çox gözəl də səsi var. Mənə elə gəlir ki. Bilirəm, bilirəm. Sadəcə yəni timbri bu qədər dəyişir. Yəni aparıcıdır. Mollamız aparıcıdır. Müğənni deyil. Müğənni deyil. Yəni mən bir yəni mən variant bir. Mən variant bir. Tural... Bax mənə qabağa bax. Qız mənə baxdı və salam bütün səhrə düşürsən. Hörmətli detektivlər, siz adlar dediniz. Gəlin Molla Nəsrəddin özü haqqında iki fakt desin və bu iki fakt bəlkə sizi başqa tərəfə aparacaq. Molla iki fakt söyləməzdən bax əvvəl söyləmək istəyirəm ki, molla bu eynək səni çox cool eləyir. Çox cool. Hə, beləliklə gəlin Molla Nəsrəddin özü haqqında iki fakt desin. Biri yalan, biri doğru. Baxaq görək auditoriya hansını dəstəkləyəcək. Odur ki, hörmətli Molla Nəsrəddin, özünüz haqqında iki faktı deyin, yalan və doğru faktı. Dələduzlar, mənzilimi məndən başqa iki nəfərə satıblar. İşimə görə maqadana düşmüşəm. Dedi ki, dələduzlar, mənim evimi məndən başqa iki nəfərə satıblar. Sonra dedi ki, işimə görə maqadana düşmüşəm. Bu, yenə mən geri qayıdıram İslam versiyasına. Oğlan evi filmində İslam Mehrəliyev də baş roldaydı və orada mənzil iki nəfərə satılmışdı. Sizdə necə dəyişdiniz İlham Qasımovun filmi. Faktdan sonra Faiq bəy. Onlar Molla Nəsrəddin desin ki, 20 metrə sonra sağa dönün. Onlar eşidək onu. Demir. 20 metrə sonra sağa yoxu dön. Molla desin, sən yox. 20 metrə sonra... Dəsbey məndə. Dəsbey danışdırır. Molla əmi, bir dənə deyin də nola. Xayş edəm. Molla devir də. Deyin də, onsuz da səsi dəyişiblər də. Qayda qanuna riayət eləmək istəyir. Deyir, mənli deyil. Dedim, iki faktı demişəm. Buyurun, İkinci Faiq. Nə idi? İkinci nə idi? İş ondadır ki, Magadana işinə görə düşə bilər. Çünki mən Xabarovska gedirəm işimə görə. Toya gedə bilər. Krasnoyarska gedirəm. O da Magadana gedə bilər. Novosibirsk. Amma iki nəfərə ev satılmaq məsələsində, bax görürsünüz, Kamilə xanım onu açıqladı o məsələni ki, İslam Mehrəliyevin çəkildiyi filmdə bu məsələ var idi. Ona görə indi burada çaşbaş qalmışıq. Biri Tural üçün düzgündür. Doğrudur. Biri isə İslam üçün doğrudur. Mən ən çox bilirsiniz nə narahat edir və nə yoldan azdırır, çaşdırır. Mən Turalı bir 150 ildir tanıyıram, az olmuşsun. Danışıqdan görə. Murad, neçə yaşınız var sizin? 170-də, yəni 20 yaşından tanıyıram. Mən Turalı bilirəm ki, zarafatçıldır, amma bu qədər baməzə, bu qədər duzlu, o hərəkətlər var, belə iki əyağını qoşalaşdırıb, belə sağa gedir, sola gedir. Mən belə turalılar, belə turalılar. Belə turalı tamaşaçılar görmüyüb, amma biz görmüşük. Səhnə arxasında bizlə bərabər olandı. Mən niyə görməmişəm bəs? Biz deyirəm də, tamaşaçılar görmüyüb. Mən görməmişəm, bəs mən onu deyirəm ki, 150 il dostumdur. Bəkəm sənin yanında söz demək olmur, ona görə. Amma sosial şəbəkə versiyaları maraqlıdırsa sizə, sosial şəbəkələrdə Molla Nəsrəddin üçün ən çox yazılan versiya Tahir İmanov versiyasıdır. Maraqlıdır. Son olaraq, hər birinizdən bir ad soruşmaq istəyirəm. Murad, sizdən başlayaq elə. Bir ad deyirsiniz. Elgiz Əkbər. Əsaslandırma lazımdır bu məsələ. Mən Elgizin
verilişlərində rəqs etdiyi epizodlardan ötürü ürəyim gedir. Xatırlayırsınız. Sırf rəqslərinə görə Elgiz Əkbər söyləyə bilərəm. Bəs səsi? Hə? Bəs səsi? İstedadlı insanda səsini dəyişə bilər. Ha. Hər halda Muradın versiyasıydı. Nigar xanım siz? Mən düşünürəm Turaldı. Yəni onun belə Tural Əsədov. Bəli, bəli, Tural Əsədov. Mən Faiq Ağay. Ki, Tural məsələsinə qayıdacağıq. Amma yenə də Tural deyirəm, Əsədov. Tural Əsədov dedi Faiq Ağayev də. Kamilə xanım Babayeva. O məsələdən sonraki ev iki yer adama satılıb. Bu isə Oğlan Evi filmindən. İlham Qasımov səni çox sevirəm. Uğurların hər zaman bizim üçün əzizdir və doğmadır. İslam Mehrəliyev deyirəm. İslam Mehrəliyev. Hörmətli Coşqun bəy. Mən də yəni ictimai televiziyanın aparıcısı. Nigardan sonra söz vermədim aslında Kamil. Bəli, bəli. Görsən necə şux danışıram. aparıcısı Saleh Bağırovdur. Saleh Bağırov. Dərin təşəkkürlər. Gəlin bütün bu maraqlı söhbətləri, müzakirələri yekunlaşdıraq. Detektivlərimizin bu an olan təxminləri belədir. Molla Nəsrəddin maskası arxasında kimdir? Hörmətli tamaşaçılar, biz üçüncü qarşı durmanın sonuna gəlib çıxdıq. Burada isə səs vermə olacaq. Səs verməni keçirmək üçün üçüncü qarşı durmanın birinci maskası Cırtdanı dəvət edirik. Beləliklə, indi hörmətli auditoriya tamaşaçılarımız, siz səs verəcəksiniz. Ən çox səs toplayan növbəti mərhələyə, ən az səs toplayan isə gözləmə zalına, son səs verməyə, maska çıxarmağa namizəd olacaq. Odur ki, qərarı siz verəcəksiniz. Kim hara gedir? Beləliklə, siz cırtdan deyirsinizsə A düyməsini, Molla Nəsrəddin deyirsinizsə, B düyməsini sıxacaqsınız. Səs vermə, başlasın. Amma həyəcanlıdır. Hər kəs düşünür, görəsən növbəti mərhələyə və ya gözləmə zalına hansı maska gedəcək? Molla Nəsrəddin yoxsa Cırtdan. Stop. Səs vermə dayandırıldı. Və hal-hazırda səslər hesablanır. Və bir neçə saniyədən sonra bizə deyəcəklər ki, kim növbəti mərhəliyə, hansı iştirakçımız isə gözləmə zalına, sonuncu səs verməyə və maskanı çıxarmağa namizəddir. Növbəti mərhəliyə gedir. Cırtdandır! Hörmətli tamaşaçılar, bir tərəfdə ən cavan maskamız Cırtdan, digər tərəfdə isə ən yaşlı maskamız Molla Nəsrəddin var. Hörmətli Cırtdan, biz sizi növbəti mərhəliyə yola salırıq. Buyurun, Molla Nəsrəddin burada qalın. Hörmətli tamaşaçılar, son səs verməyə gəldik, çıxdıq. Biz gözləmə zalında bizi gözləyən iki maskanı bura dəvət edirik. Onlar gələnə kimi isə gəlin onların bugünkü çıxışlarını bir daha nəzərdən keçirək. You can stay under my umbrella. Ella, Ella, A, A, O, under my umbrella. Don't say you want me. Don't say you need me. Don't say you love me. It's
Sonuncu ses vermemizə gəlib çatdı hörmətli tamaşaçılar, amma qaydalarımız dəyişmir. Bizim detektivlərimiz bu üç maskadan birini xilas edib şovumuzda saxlayacaqlar və növbəti mərhələyə aparacaqlar və təbiidir ki, mən detektivlərimizə üz tuturam. Hörmətli Coşqun bəy. Professor yadından çıxdı. Hörmətli professor müəllim. Sağ ol, kolxoz. Belə... dedim hörmətli professor müəllim. Mən də dedim kolxoz. Əzizlərim, üçünüz də çox gözəlsiniz. Uşaqlar, sizin əziyyətiniz danılmazdı. Peşəkarlığınız danılmazdı. Amma biz nə yazıq ki, bugün bir nəfər, üçünüzdən birinizi xilas eləməliyik. Və heç vaxt xilas eləmədiyim adı çəkmək istəyirəm. Bu, Molla Nəsrəddin. Molla Nəsrəddin dedi. Coşqun Rəhimov. Nigar Camal kimin adını deyəcək? Üçünü də bəyəndim. Üçü də məhtəşəm idi. Üçü də maraqlı idi, fərqli idi. Amma mən düşünürəm Molla əmi. Molla əmi dedi Nigar Camal. Murad Arif, buyurun. Deyim yaxşı. Bu həftələr ərzində yayımlanan bütün buraxılışlar arasında bizim evimizdə bir favorit nömrə var. Mənim balaca qızım gedir, gəlir, gedir, gəlir. O mahnını qoşur, o mahnını məndən bir yerdə oxuyur. Arkadaşım eş, arkadaşım şey, arkadaşım eş, şey. Qoy olsun adı arkadaşlıq. Mən Molla Nəsrəddini xilas edirəm. Molla Nəsrəddin dedi Murad Arif. Üç səs toplayıb Molla Nəsrəddin. Kamilə xanım. Əslində, səslər artıq özünün gedişatını bildirir. Məncə, çox şey dəyişməyəcək bundan sonraki dəqiqələrdə. Qarilla. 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 Vəfay Qağayev. Molla. Eşq olsun, mən də sizə səs verirəm. Beləliklə. Bir xahişimiz var. Buyurun. Molla Nəsrəddindən çox xahiş edirik. Gələn həftə bizə kaloritli bir nömrə hazırlasın da. Gözəl bir. İngiliz dili mahnıları boş versin. Oh, bu da rəqsi. Artıq hazırlaşır. Və beləliklə, hürmətli Molla Nəsrəddin, əzizim, siz şovda qalırsınız. Və biz sizi növbəti mərhələdə gözləyəcəyik. Buyurun. Ən həyəcanlı anları yaşayacaq indi, çünki sonuncu səs vermə olacaq. Sonuncu səs vermədə qaydalar biraz dəyişir. Siz qarşı durma mərhələsində, səs verməsində, xüsusi olaraq kimin, hansı maskanın şovda qalmasını xüsusi olaraq səs verməyinə təyin edirdiniz. Bu dəfə isə siz kimin maskasının çıxmasını istəyirsinizsə, ona səs verəcəksiniz. Düşünürəm ki, bir o qədər də çətin olmayacaq. Son olaraq, detektivlərimizə müraciət etmək istəyirik, çünki onların sizə məsləhəti var. Kimi maskasını açmasını, kimin şovda qalmasını istəyirsiniz? Hörmətli Murad. Mən düşünürəm ki, biz xarı bülbülü 90% ehtimalla tapmışıq. İndi bilmirəm, hər şey ola bilər. Biz, misal üçün, eyni hadisəni digər maskalarda da yaşamışdıq. Mən, misal üçün, kəpənəyi unuda bilmirəm. Elə bir epizod var idi. Bəli, bəli, var idi bu məqamlar. 90% ehtimalla xarı bülbül tapmışıq, amma qarillada mənim suallarım və tərəddüdlərim var. Ona görə də məncə qarilla qalsın. Qarilla qalsın, dedi. Davam edin, Nigar Camal. Mən də düşünürəm ki, qarilla qalsın, çünki mən hələ ki, çarşbaş bilmirəm dəqiq kimdir. Amma burada deyə bilərəm ki, əminəm kimdir. Faiq Ağayev. Qarilla bütün, qoy düzəltsin məni, 3 idi, 4 idi çıxışı, 4 idi deyəsən, hə? 4 çıxışı var idi Qarillanın. 4 çıxışı. 4 çıxışının 4-ü də gözəl konsert nömrələri, böyük pozitiv təsir və mən bunun davamını istəyirəm.
Xarı bülbül onsuz da bir dəfə söyləmişəm, ürəyimizin içindədir. Onu oradan heç kim tərpədə bilməyəcək, nə qarilla, nə digəri, nə başqası. O bizim ürəyimizdədir. Orada da qalsın, amma burada maskada qarillan qalmasını istəyirəm. Kamilə Babayeva! Elə andı ki, adam istəyir ki, xoş sözlər, daha belə. Amma başa da düşürsən ki, bu... İstənilən halda bu əyləncədir, istənilən halda bu tamaşaçılar üçün bir şöləndir, istənilən halda bu tamaşaçılar üçün böyük bir ehtirasdır, elə yaşananlar və gördüklərimiz. Mən tam səmimi söylüyüm, mən xarı bülbülü görmək istəyirəm. Məsləhət edirsiniz ki... Məsləhət eləmirəm. Yəni, doğru olmaz idi mən durum burdan. Amma mən sizə məsləhət görəm. Aydın. Amma mən sona görə ağa bizə müraciət elədi ki... Məsləhət eləyəsiniz deyə. Mən də bu cür yanaşıram da. Təşəkkürlər, minnətdarıq Kamilə qalım. Ürəyiniz çox güzəldir. Yəni, sən qarilan getməsini istəyirsən. Yox. Belə çıxır da. Xarı bülbülün üzünü görmək istəyirəm dedim. Aa, deməli xarı bülbülün maskası çıxsın. Hə, o gözəl maskasının açılmasını istəyirsiniz. Anladım. O gözəl gül cəmalını. Xarı bülbülün maskasının açılmasını istəyirsiniz. Coşkun bəy, buyurun. Görmək istəyirəm. Qalmışam uşağım uşaq əlində. Əbalan, bir kəlmə deyək ki, kimin üzünü görmək istəyirsiniz, çıxarsın maskasını. Baxın, mən dedim ki, qarilla qalsın. Bəli. Maska açılmaqdırsa, onda mən deyirəm ki, xar bülbül maskası. İkiniz də möhtəşəmsiniz, çıxışlarınız da möhtəşəm oldu. Qiyiminiz ümumiyyətlə bizi valeh elədi. Bir daha sizə minnətdarıq, bu şovda iştirak edirsiniz. Amma bizim fikrimizə tamaşaçı rəy verməyəcək, tamaşaçı öz seçimini eləyəcək. İstəyərdim ki, bizim müəmmalı maskamızın üzü açılsın. Çünki bizi çox çaşdırır. Bu da xarı bülbüldür. Xarı bülbülü açsın. Mən üçün çox maraqlıdır ki, orada kim var? Təşəkkürlər, minnətdarıq, Coşkun bəy, hörmətli auditoriya. İndi siz səs verəcəksiniz. Əgər siz xarı bülbülün maskasının açılmasını istəyirsinizsə, A düyməsini sıxacaqsınız. Əgər siz qarillanın maskasının açılmasını istəyirsinizsə, B düyməsini sıxacaqsınız. Sizə uğurlar, səs vermə başlasın. Artıq onlar səs verirlər. Bugün ya xarı bülbülün, ya da qarillanın maskası açılacaq. Amma burada bir maraqlı və gözəl məqam var. Biz bu maskalardan birinin arxasında bir məşhuru görəcəyik. Bir neçə həftədir ki, bizi intizarda saxlayan kimdir? Stop! Səs vermə dayansın və bu andan etibarən səs vermişsiniz. Hal-hazırda səslər hesablanır. Və səslər hesablanandan sonra, nəticəni biləndən sonra biz deyəcəyik. Ya xarı bülbülün maskası açılacaq, ya qarillanın maskası açılacaq. Ya da ki, ağanın. Mənim maskam çoxdan açılır. Baxaq. Həqiqətən, çox çətin, həyəcanlı bir anı yaşayırıq. Çox gərgin bir anı yaşayırıq. Çünki hər ikisi, gəlin etiraf edək ki, bir neçə həftə ərzində bizə çox doğmalaşdılar. Bu maskaları çox sevdik. Və bu maskalardan birinin arxasında olan o məşhuru görmək bizim hər birimiz üçün bir həvəsdir, maraqdır. Beləliklə, kim maskanı açır? Xarı bülbül, yoxsa qarilla? Möhtəşəmsiz. Qarilla. Hey! Nə oldu? Denən! Qarilla, siz şovda qalırsınız! Xarı bülbül. Biz isə sizi tanıyacaq və maskasız görəcəyik. Hörmətli qarilla, sizi növbəti mərhəliyə yola salırıq. Sağ olun! Xarı bülbül, çox gözəlsiniz, həqiqətən. Bir neçə həftə ərzində biz sizə aşıq olduq, vurulduq və
Biz birazdan biləcəyik bu maska arxasında kimdir. Amma son olaraq detektivlərə bir daha müraciət eləmək istəyirəm. Maraqlıdır. Son təxminləriniz. Coşqun bəy, sizcə xarı bülbül maskası arxasında kimdir? Aynişan xanım. Aynişan xanım. Nigar. Aynişan xanım. Aynişan xanımı deyirsiniz. Murad. Aynişan Quliyeva. Aynişan Quliyeva. Ürəyimiz, canımız Aybəniz Həşimovanın gözəl övladı Aynişan. Və Kamilə Babayeva. Aynişan. Aynişan. Nə onlarında olmasın? Hörmətli xarı bülbül. Bilmirəm, hər halda bu maska arxasında kimdir. Amma bu sualı mütləq sizə ünvanlayacağım. Çoxdandır, çoxdandır hər kəs bu sualı sizə vermək istəyir. Amma bugün mən bu sualı sizə ünvanlayacağım. Dərin təşəkkürlər çıxışlarınıza, mühtəşəm çıxışlarınıza görə. Və biz sizə sual veririk. Kimsən sən? Kimsən sən? Kimsən sən? Kimsən sən? Çox sevirik Aynişan. Çünki siz maska şovunun birinci buraxılışının birinci maskası olmuşsunuz. Və mən böyük məmuniyyətlə xarı bülbül gəlir deyə müraciət etmişdim. Biz sizi çox sevirik. İctimai televiziya olaraq sevirik. Detektivlər olaraq sevirik. Hər kəs sizi çox sevir. Xoş gördük sizi. Buyurun. Nəhayət öz səsimlə danışa biləcəm. Və maskası sizləri görə biləcəm. Mənə çox xoşdur, həqiqətən də. Bu şovya ilk dəvət alanda sevə-sevə həmən hə dedim. Çünki belə bir böyük layihədə iştirakçı olmaq mənim üçün çox böyük bir fəxirdir. Və İctimai kimi gözəl, çox sevdiyim kanalda. Və buradan hər kəsə təşəkkür edirəm. Bütün komandaya, hansıların ki, çox böyük əziyyəti var bizim üzərimizdə. Onlar ki, izləyicilər görmürlər. Hər kəsə dərin təşəkkürümü bildirəm. Və ən böyük təşəkkürümü mənim 1 milyon yarım olan izləyicilərimə bildirirəm. Çünki dedektivlər məni tapmadı, amma onlar məni ilk buraxılışda tapdılar. Bir saniyə, bax, neçə həftələrdir ki, dedektivlər sizi axtarırlar, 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 tapa bilmirdilər. Və bugün nəhayət ki, dedektivlər öz arzularına çatdılar və dedilər ki, bu çox gözəl Aynişandır. Buyurun, Murad. Bu Aynişanın peşəkarlığı, üzr istəyirəm, peşəkarlığıdır. Ki, neçə günlərdir ki, bizi çaşdırmağa bacarır. Aynişan, xoş gördük səni. Əzizim. Aynişan, üzün gülsün həmişə. Biz sənə təşəkkür edirik ki, sən bu proyektdə iştirak elədin və gözəl anlar bizə yaşatdın. Allah səni qorusun, Aynişan. Çox sağ olun, sizlə vahəm, çox sağ olun, təşəkkür edirəm. Bir əlavə etmək istəyirəm, həqiqətən də artıq layihənin elə bir mərhələsindəyik. Öncə bizi tərk edən maskalar bizdən inciməsin. Həqiqətən doğmalaşmış personajların artıq vidalaşırıq. Nəyə görə doğmalaşmış? Çünki bir buraxılış deyil, iki buraxılış deyil, neçə buraxılışdır? Aynişan, siz bizi tərəddüdə salmışsınız. Və fikir vermişsinizsə, biz sizin adınızı yalnız bugün hallandırdıq. Bugün bütün, necə deyirlər, daşlar yerinə oturdu, bütün ipucuları üst-üstə gəldi və nəticədə biz sizi tapdıq. Bu, həqiqətən də sizin məharətinizdir ki, neçə həftədir adınız çəkilmişsiniz. Təşəkkür edirəm, Murad bəy. Təşəkkür edirəm, çox sağ olun. Nigar, güman ki, siz də Aynişanı görədə üzünüzdə elə təbəssüm yarandı ki.
Hə, ürəkdən salamlayıram səni. Biz ümumiyyətlə tez-tez görüşmürük, amma rast gəlirik idman zalında. Çünki o da gözəl bir idmanla məşğuldur mən kimi. Və nə deyə bilərəm ki, möhtəşəm idi, süper idi, çox fərqli idi. Bizi çox belə maraqlı, yəni qəşən, yəni bizi intizarda saxladı ya sizi yama. Bəli, bəli, çox. Yəni, mən əvvəldən deyirdim, Afa Gəncəli, Afa Gəncəli, Afa Gəncəli. Axırda da oldu bizim aynı şahımız. Amma düz tapdınız da A hərfi var idi baş orada. Hərfi. Aynı şah. Yox, baş hərfindən başqa nə işdir? Faiq aynı şahını görəndə təəccübləndiniz. Düz də adına çəkmişdiniz, amma təbii ki, üzünüzdəki təbəssümü də çox çətin görə bildik. Bu həftələr ərzində 10 versiya biz, 11 versiya söylədi. Afaq Gəncəli, Aygün Kazımova daxil olmaqla və bəyaları sadaladığım adlar. Bu, təbii ki, Aynişanın uğurudur. Çünki ilk dəqiqədən tanınan bizim personajlarımız da var idi ki, biz belə başımızı qoyub yastığa deyirdik ki, flan kəs də onsuz da. Aynişan elə böyük bir çözülməyən sirri idi ki, biz 7 həftə sonra gəlib doğru cavabı tapdıq. Mən Anişana gələcək işlərində böyük-böyük uğurlar arzulayıram. Mən bəylərdə söylədim ki, çox sevdiyim Aybəniz xanımın övladıdır. Biz bu günlər bəlkə də təəccüblənərsiz. Anişanla ilk dəfədir ki, üzbə surət görüşürük. Bundan qabaq belə bir yanılmıramsa imkanımız olmamışdı. Görüşmüşdü əslində bir neçə dəfə, amma çox uzun illər öncə idi. Hə, yəqin. Və bugün səni bax bu möhtəşəm səhnədə görəndə mənim gözümün qabağında gözəl bir tablo yarandı. Sənin gələcək uğurların, sənin böyük qələbələrin və bizim ürəkdən səni alqışlamağımız. Çox təşəkkür edirəm, çox sağ olun. Kamilə xanım, hələ də təbəssümlə baxırsınız ha? Təbəssümlə baxıram, çünki bir qədər həyəcanlı da ola bilərəm bu dəqiqələrdə. Mən orada söylədim, mən onun gül üzünü görmək istəyirəm. Yəni, seçimimdə səbəb məhz bu idi. Gözəllər gözəlidir, yaraşıqlıdır, nurludur, işıqlıdır. Xarı bülbül maskası ona çox yaraşırdı. Amma Aynişana heç bir maska lazım deyil. Aynişan özü o qədər işıqlıdır ki, o qədər nurludur ki, mən məhz bu səbəbdən səni bax belə gözəl, işıqlı, aydın görmək istəyirdim. Yolların həmişə və hər zaman açıq olsun əzizim. Çox sağ olun. İstərdim ki, sonda o gözəl səsinizi bir daha eşidək və təbii ki, Aynişan xanımın ifası ilə verilişimizi yekunlaşdırırıq. Ən sirli şov davam edəcək. İctimai televiziyanın efirində maska şovunu izləyirdiniz. Sağ olun. Shiny cars that when you need me there with you all always share because when the sunshine will shine together told you I'll be here forever say I'd always be your friend and you know I'm stick around to the end now that's when you more than ever know that we'll still have each other you can stay under my umbrella you can stay under my umbrella under my umbrella, Ella, Ella, oh, ay, ay, oh.
umbrella.